Elmar bəy, salam bir de. Biz söhbətimizi davam elətdiririk. Biz qaldıq harda? Deməli Polad Həşimov rəhmətli ilə bağlısı nəsə dediniz. Dediniz ki, onu çox adam gələcəyə müdafiə naziri kimi görürdü. Buyurun, davam edək. Ben demek istediğim o idi ki, Qurban Bey, bir çox zabitlerimiz, bəli, dövlətimiz əziyyət çəkir, bunlar üçün pullar ayrılır. Bilirsiniz ki, bir zabitin tam olarak lazımı qaydada ortalığa çıkmağından belki de milyonlar sərf edilir. Ama ben deyərdim ki, ilk önce insanın vətəninə bağlılığından her şey başlayır ve onun, yani her bir kişinin ürəyindəki qorxmazlıq, kilik, yani hərbiçi fonuna yaraşan şəkildə. Biz onunla hamısını, insanlara, karşısındakına, kiçiklə kiçik, böyüklə böyük, yani idare etməyinə, aniden kararlarına, o cümleden korkmaz olması demək olar ki, harada xidmət edib o insan, hansı bölmelerde, hansı bölgelerde xidmət yaradıb, qurub, kollektiv yaradıb, o Elmar insan Bey, demək biz olar hər Sesuan'la birisi. kurtardık mı bu ameliyatını? Seçmanın əməliyatını, yani ben bunu ona göre dedim ki, Lövhəni Qurban yığışdıra Bey, bilərəm mi yani efirden? onu çeke bilirsiniz, bəli. Teşekkürler. Ha, devam edeyim. Devam edeyim. Seslon əməliyyatının, yani bak bu vəziyyətinin, o cümlədən də burada olan bu öz başınalıqlar, burada olan puanlı şəkildə olan bu işler, o cümlədən də bizim Talışda baş verdi. Talış kəndində də yenə deyirəm, real həyatda tanıdığım, icazə verim, adlarını da deyə bilərəm, milli qəhrəmanımız Murad Mirzəyevdir, Samid İmanovdur, Mühit Oruzov kimi, yəni şəxsən mən bir kəşfiyyatçı kimi onlar hər bizim hərbi hissələrə hansısa bir iş dalından gələndə, tapşırıqlara gələndə mən bir zabit kimi onları görəndə deyirdim ki, Allah sənə çox şükür. Yəni belə bir oğullarımız, belə bir qardaşlarımız var ki, məsələn bunları heç bəlkə də düşmən gülləsi yıxmaz. Amma onların sırf həmin hadisələrdə aradan getməyə Qurban bəy. Demək ki, hər şey ucu bəlli idi. Nələrin baş verdiyi, nələrin oynanılması və Polad Həşimova, cənab generalımıza qarşı olan böyük haqsızlıq o idi ki, onun heç bir qiymətləndirmədə, dəyərləndirmədə adı çəkilmədi. Təsəvvür edin. Və o cür zabitimizi, o cür kadrımızın hətta ordudan da küstü getdi. Sonradan Ali Başkomandan sağ olsun ona Ali rütbəni verdi. Yeni bir vəzifə təyin etdi. Və Qurban bəy, bugün o olaylar nə deməkdir? Məsasını hara gətirmək istəyirəm? Elmar Bey, özür Bugün istəyirəm, bir sual vereyim, olar mı? Siz söhbəti saldınız Polad Həşimovdan. bəli. Bizim efirdə danışan zərər çəkmişlərdən biri belə bir məlumat verdi ki, ya Talışda ya Suqovuşanda 2016-cı ilin aprel döyüşlərində hücuma tam hazır vəziyyətdə ki, bizimkilər hücum eləyib məntəqəni bütöv azad edə bilərlər erməni işğalçılarından. Polad Həşimova bir əmr gəlir ki, hücum dayansın və geri çəkilin. Və bundan sonra Polad Həşimov dizlərini yerə qoyub hönkür-hönkür ağlayır. Bu barədə siz bir şey eşitmisiniz yoxsa yox? Qurban bəy, hücum əmri bilirsiniz nə olub? Bəli, Polad Həşimov o istiqamətin rəhbəri olub döyüşün. O istiqamətin necə Yaşar Səfərov, Seyislan döyüşün rəhbəri olub. Talış istiqamətində rəhbəri Polad Həşimov olub. Bəli, talışla bağlı elə bir hadisə Bəli, olub. Talış kəndində həmən əməliyyatın rəhbəri rəhmətli Polad Həşimov olub. Polad Həşimov da həmən anda korpusun qərargah rəisi vəzifələrini icra edirdi. Yəni, General Mori Hikmət Həsənovun birinci muavini idi. Döyüş hazırlığında birbaşa cavabdeh olan şəxs idi bu adam. Və eyni taktika, eyni üsul, necə ki Seyislan döyüşündə biz kəşfiyyat gedib, təmizləyib, alıb, xəbər edib, motosiklet bölmələri yerləşdirməli olduğumuz halda, Talışda da yenə sadəcə fərqimiz Talış kəndinin, yəni bir balaca oranın, belə deyim, relyefi, bir balaca dağlıq ərazi olması, çətin olması bu tapşırıq üst təminatlara verilmişdi. Yəni bilirsiniz, onlar bizdə təminatdan da üstün, savadda da üstün, onların tam fərqlidir. Hər bir şey. Amma taktiki cəhətdən hamı demək olar ki, eyni idi. Seyislanın təmizlənib, təhvil verildiyi kimi Talış da təmizlənib, Polad Həşimovun rəhbərlik etdiyi qüvvələrin şəklində götürülməli idi. Və bu anda da bəli, Talış da gözlənilməyən, heç ağla gəlməyən bir, mən bildiyim qədər zaman ərzində Talış bizim küstənatlar tərəfindən işğaldan azad edilir. Hətta arxaya xəbər göndərilir ki, hazırdır, qüvvələri göndərin. Və bu zaman qüvvələrin irəli getməsinə, yəni motosiklet bölmələrin deyilən yerə getməsinə icazə olmur. Bəli, bunu mən bilirəm, bunu orada olan hər kəs bilir ki, bu əmr bildiyimiz qədər baş qərargah rəisindən gəlib, bu əmri icra eləyib korpusun komandiri Hikmət Həsənov, ona uyğun da əmr verilib Polad Həşimova və
Polat Həşimovun oradakı uğurlarından biri ermənilərə qarşı olan böyük onlara sarsıcı zərbələrin vurulması və telefon danışıqları olub orada, radio danışıqları olub. Mən onun üçün deyirəm ki, bəzi şeylər var ki, düzdür. Amma araşdırılmasını istəyərdim, çünki yanında olan şəxslər var ki, bunları danışıb. Gezi tezi harada da olsa gəlib qarşıma çıxıb, mən bunu eşitmişəm. Ki, Polat Həşimov, bəli, erməni generalını öldürdüyünə görə deyərəm ki, burada həmən o düşmən dövlətlərin işlərinə zid yanaşdığına görə bax, həmən insanlar tərəfindən də cəzalanıb. Mən belə anlayıram, belə bilirim. Mən başa düşmədim. Polat Həşimovun, o erməni generalını Polat Həşimovun məhz öldürdüyünü ermənilər haradan biliblər və bu Polat Həşimovdan intiqam əgər almaq istəyiblərsə ermənilər, onda Polat Həşimovun yerini koordinatların kim verib erməniyə? Qurban bəy, ilk öncə yenə deyirəm, o dövlətlərin maraqları üçün xidmət edən şəxslər ki, bizdə ali rütbələr daşıyır, bizdə rəhbər vəzifələrdədir, hər halda anlayırsınız kimlərdən danışıram. Əgər bu məlumat dərhal ona sızırsa ki, belə bir, məsələn, düşmən tərəfindən yaralanıb, hətta belə deyilib ki, generalımız yaralanıb, şərait yaradın, çıxardaq onu həmən komanda məntəqəsindən və o əmir, bildiyim qədər, radiostansiya vasitəsilə, yəni onlarda bilirsiniz, bizdə böyük rütbələrdə kiçik qara radiostansiyalar olur, özlərində şəxsən, özləri daşıyar. Ona zəng gəlib və bildirilib ki, həmən istiqaməti vurma. Kim kimə deyilir? Bildiyim qədər Hikmət Həsənov olub bu əlaqəni yaradan. Mən bildiyim qədər. Bir dəqiqə. Bunu açıq deyincə tamaşaçılar xalq başa düşsün. Hansı söhbət, hansı yaralı generaldan gedir? Kim zəng eləyir, kimə zəng eləyir? Niyə deyirlər vurma? Bunu açıq demək lazımdır ki, siz Polat Həşimovdan söhbət gedir, yoxsa erməni generalına? Erməni generalı, hansı ki döyüşlərin başladığı ərazilərdə, məsələn, Talışın önündə duran erməni qüvvələrinin generalı, belə deyək. Komanda məndəqəsində, o da bizlər kimi, yəni bizim necə ki, ali rütbələrimiz komanda məndəqəsində döyüşü idarə edir, onlar da eyni qaydada. Olduğu zaman, yəni bizim tərəfdən artilleriyanın atışı, Talış istiqamətində olan atışı, birbaşa hədəfi dəyməsi və o generalın orada yaralanması məlumatı, ötürülür bunlara, bizdə olan bu qara qüvvələrə. Bu qara qüvvələrdən, yəni kömək məqsədi ilə istənilir ki, bu atışı dayandırın. Biz oradakı şəxsi heyəti çıxardaq. Bildiniz? Bu zəngdə, bəli, birbaşa bildiyim qədər Polat Həşimova edilir ki, o istiqamətdə artilleri atışını, filan koordinatı, yəni artıq mövqe bəlli, koordinat verilir bəlli. Ermənilər zəng edir Polada. Bəli? Ermənilər Polat Həşimova zəng edirlər. Yox, buna zəng edən Hikmət Həsənov olub. Hikmət Həsənov, filan istiqamətin atışını dayandır. Aha. Deyiləndə Polat Həşimov həmən radiostansiyanı bəli hissənərək qırağa tulluyub və sırf həmən nöqtə bunu cəlb etdiyi üçün bu sözdən sonra, diqqətini cəlb etdiyi üçün həmən nöqtəyə zərbələr indirməyə başlayıb əmr verib. Bu əmirdən sonra ona ikinci zəng olunub. İkinci zəng, məsəl üçün, o döyüşdə o istiqamətdə olan hansısa bir deyək yaxın nəfərə, ona yaxın ərazidə olan bir komandirə mi deyib, kiməsə deyim, yüksək rütbəliyə zəng olunub ki, dərhal radiostansiyanı çatdır Polada. Bu Poladın yanına o radiostansiyanı qaçıb çatdırana kimi Polad həmən deyilən koordinata artıq deyilən saydan da çox da, yəni zərbələr. Bu arada mənim məlumatım var, ona görə soruşuram. O ikinci zəng eləyən kim olubdur Polat Həşimova? Radiostansiyada Polat Həşimova deyiləndə ki, sənə dedik vurma deyiləndə, bu da mən set pisdir, elə bildim vur dediniz, belə bir cavab verib. Eşitmişəm. Bəli. Bax, məsələ belə olub. Elmar bəy, üzr istəyirəm, o bir dəqiqə, ikinci dəfə zəng eləyən, yenə Hikmət zəng eləyibmiş, yoxsa... Bəli, Hikmət zəng eləyib, hansısa bir mavini mi deyim, dəqiq, yəni bilmirəm, amma yəni danışılanlar, orada görülənlər, söhbət bu olub. Və buna da təsdiqləyici faktlar da odur ki, yenə deyirəm, şücaət göstərən, döyüşü idarə eləyən, hansısa bir ürəyi olan, yəni Polat Həşimov bir ay orada deyir meşokların üstündə yatıb, o polkovnik. Onu nə qədər geriyə çağırıblar ki, gəl məsəl üçün ştaba, gəl harasa, o bilirmiş sanki ki, mən buradan çıxsam torpaqlara qaytaracaqlar. Əslən vətənlər, dəyər dostlar, yeri gəlmiş ki, mən bir izahat verim. Həmin zəng olarkən Polat Həşimova, Polat Həşimovun yanında olan zabit şəxsdən bizlə əlaqədə olubdur. Bunu mənə ətraflı deyiblər, danışıblar və
o da məqamında efirə çıxacaq. O bugün xidmətdədir. O bugün xidmətdədir. Yüksək bir vəzifə tutur. Mənə şəxsən, hələ 2-3 ay bundan qabaq, səsli mesajını atıbdı. Necə ki, sağ olsun Elmir bəy, vaxtında gecə mənə zəng elədi ki, mənə sabah öldürə bilərlər. Ona görə də borç bilirəm özümə ki, bu gecə hər şeyi sizə xəbər veririm. Və biz 8 saat Elmir bəyinə səhərə qədər danışdıq. Düz 8 saat. Düzdür mü Elmir bəy? 7 saat 30 dəqiqə oldu ya 8 saat oldu belə. Həmin o zabit qardaşımız da 2 ay bundan qabaq mənə bütün orada baş verənlərə məlumat verib. O da Elmir bəy kimi deyib ki, mən baş komandanın qərarlarını gözləyirəm. Qərar verilən kimi mən şahid ifadəmi verəcəyəm lazım orqanlara. Ki, nə baş verir, mənim gözümün qabağında oldu bu şeylər və nəyə görə dizin qoyub önkür-önkür ağladı Polad Həşimov. Biz talışı tam götürə bilərdik o vaxt. Ermənilərə çox böyük itki verə bilərdik, amma imkan vermədilər. Əmri də verən Hikmət Həsənov olub. Davam edin, qayda qoz mövzudur. Baxın, necə ki, mən bugün bir zabit kimi öz savadımı əsaslanıb deyirəm, sizə ki, əsaslanıram, radio danışıqlar yoxlanılsın. Belə bir fark qoyuram, düzdürmü? Yəni, bunlar artıq bunları bildiyi üçün, bax, öncədən, necə ki, Ali Başkomandan, Müdafiə Nazirinə mi, ya başqa ilə gələrsinə kimi bu əmri veriş, yəni belə bir uğur əldə olunmalıdır bu istiqamətlərdə belə. Yəni, bunlar bu səhvlərə yol verməmək üçün, yəni hansısa bir şans mı deyim, hansısa bir əldə sübut verməmək üçün, bax, ilkin plan hazırlananda işlərini görürlər. Təmizlənməli olduğu ərazi təmizlənmir. Lazımsız olmayan yer, yəni kəşfiyyat, ilkin kəşfiyyat ərazi üçün aparılan kəşfiyyat düz aparılmır. Döyüş üçün əhəmiyyət daşıyan yerlər seçilmir. Yəni bir çox maneələr yaratmaq olar ki, bunlar bunu belə yaradır və sonda elə qəşək əsaslandırırlar ki, hər kəs də bunlara inanır. Amma incəliklər ki var, mən bugün toxunuram, nələr ki var deyirəm, bax budur məsələ. Və ilkin olaraq və bu günləri mən bu ikinci döyüşdən sonra anladım ki, bəli, mən bu sözümdə həqiqətimdə varam və bunun arxasında da dururam. Bu birbaşa ölkə başçısının, bu birbaşa xalqının, dövlətinin fikirləşən insanların siyasətinə zidd olması üçün, onları o yoldan çəkindirmək üçün atılan bir addım var. Mən Elmir bəy, sizin dediyinizlə belə başa düşdüm ki, Ali Baş komandanın 2016-cı ildə planı olubdur ki, bir dəfəli bitirsinlər Qarabağ problemini. Amma Sensuanda və Talışda əvvəlcədən hazırlanmış xəyanətin nəticəsində plan baş tutmuyu və İlham Əliyev dayanmağa məcbur olub. Düzmü anladım mən? İnanıram, olar. Olar. İndi bir-iki dənə əsasım olacaq sizə deyim. İcazə verin, davam edeyim mən. Davam edeyim. Bəli, bax bu dediyim kimi, qərargahda mənə olan təsirlər, təzyiqlər baş tutmadığı üçün artıq bunlar başladılar. Yaşar Səfərov, Polkun Yaşar Səfərov, mən Elmara soldan çıx, sağa gir əmrini verməmişəm deməsi, nə bilim, hərbisə komandirinin Qiyas Abbasovun Elmar bölməsi ilə döyüşdən qaçıb deməsi, belə-belə əsaslarla artıq mənə təsirlər, təzyiqlər başladı və ayın 8-ci tarixində, Qurban bəy, bilirsiniz, qırmızı xas komitəsi deyilən bir şey var, yəni iki dövlətlər arasında bağlanan bir sənədə əsasən bunlar, bax bu hər iki tərəfin itkiləri ki, şəhidlərimiz ki, qalmışdı ərazilərdə, yəni onları götürülməsi üçün bağlantı oldu və bu anda mənə Polkovnik Yas Abbasov zəng edərək bölmənin tam döyüş vəziyyətində filan istiqamətdə olması əmrini verdi. Mən şəxsiyyətimi götürdüm, həmən istiqamətə çatdım. Bölmən düzülmüş vəziyyətdə komandir Polkovnik Yas Abbasov mərcə etdim və Yas Abbasov bu anda Elnur Fərzəliyevi sıradan çıxardaraq birbaşa gətirdiyin erməni başını, bunu Elnur heç vaxt efirlərdə deməyib, yəni mən istəyirəm ki, bütün incəliklər bəlli olsun hər kəsə. Gətirdiyin erməni başını şəxsən sən özün də erməniyə təhvil verəcən, dedi. Qiyas Abbasov şey Elnura dedi. Bəli. Bunu deyəndə şəxsiyyətin qarşısında mən dərhal cavab verəsi oldum. Dedim, canım Polkovnik, bu artıq sosial şəbəkələrdə bu məsələ işıqlanıb. Bu hərbi qulluqçu ora çıxarsa, ya buna həyatı təhlükədə olar, ya da özünə qarşı nəsə eləyərlər. Mən buna icazə verə bilmərəm bir komandir kimi. Mən Qiyas Abbasova, bax bu sərt cavabım. Qiyas Abbasov artıq şəxsiyyətin qarşısında artıq nə deyəcək bundan başqa? Heç nə deyə bilmədiyi üçün qayıt dedi ki, onda sən özün çıxarsın ora. Yəni, bir hərbisə komandirinin, bir kəşfiyyat bölük komandirini ermənilərin üzünə çıxartmaq, üzü gözü açıq vəziyyətdə
Yəni bu riski etdi. Və mən də düşündüyüm o anda nə oldu? Əsaslandırıram ki, əslində olmaz. Bəli, mən xidmətim boyu demək olar ki, həmişə özümü qorumuşam, şəxsiyyətimi qorumuşam. Adi rütbə belə mən daşımamışam ki, kimsə bilməsin mən daşıdığım rütbəni. Mən oldu dedim, əmr almışam çünki. Bax, məni məcburi qaydada Qurban bəy. 15 nəfər şəhidimiz var orada deyildi. Sən bunları erməndən almalısan və o başı da şəxsən erməniyə verməlisən əmrini verdikdən sonra məni birbaşa ermənilərin qarşısına çıxartdılar. Həmən bu görüş neytral ərazidə baş verdi. Ermənilərə yaxınlaşan kimi, indi Azərbaycanca danışacağım, amma danışıqlar rus dilində oldu. Birbaşa çatan kimi, komandir sənsən sual oldu. Yəni, bu görüşə çıxanların rəhbəri kimi, belə deyək. Deməli, belə çıxır ki, sizin haqqınızda ora məlumat veribmişlər də. Artıq mən, bəli, əsaslandıracam indi, artıq məlumatlar var idi demək ki, komandir sənsən, dedim ki, bəli, mənəm. Bunların hamısının üzündə maskalar var idi, hamısı da belə bədənlərinə, yəni iriliyindən hiss olunurdu ki, yəni bu səngər adamlar deyil, bunlar arxa, yəni xüsusi qüvvələrdir. Və başladıq bizə aid olan beşləri biz, onlara aid olan beşləri bunlar daşımağa. Mənə də 15 nəfər şəhidimizi götürəsən əmr olub, bir də ki, o başı qaytarasın. Bu əmr olunub. Deməli, Qurban bəy, 15 nəfər əsgərimizi götürüb öz tərəfimizə yola salandan sonra bir anda mən gördüm ki, bizim formaya aid bir nəşi, yəni əsgər balamızın nəşini bunlar nasilkanın üstündə öz səngərlərinə saldılar. Öz səngərlərinə salanda mən erməniyə sual etdim ki, bu niyə ora getdi, bu kim idi ki o? Dedi, sizinkidir. Dedim, bəs niyə ora getdi? Dedi, mənim dostumun başı var sizdə. Belə bir cavab aldım. O baş gəlməyənə kimi axırıncı nəşi verməyəcəm. Bax, bunlar da radio danışıqlarda var. Mən bunu Qiyas Abbasova mərcə edəndə ki, burada şəhid 15 yox, 16 imiş. Qiyas hətta mənə ağır ifadələr işlətdi ki, sən yəni, ya başın xarab olub, ya dəli olmuşsan, yəni mən məyər ya saya bilmirəm, ya görmürəmmi? Təsəvvür edin, nəyə demək istəyirəm? Baxın, şəhidinin sayını belə bilməyib bu döyüşdən sonra bu insanlar. Bu şey düşünürəm, əsgərin sayını görmürlər ki, neçə əsgər çatışmıyor. Mən atırıncı oradan çıxan nəş sənətdə qospitalda yaralı kimi verilirmiş. Təsəvvür edin. Bu da belə. Və qışqır, mən bunu deyəndə ki, bəs başı istəyirlər, onu əşi də vermirlər deyəndə Qiyas radiostansiyada mənə qışqıraraq dedi ki, sənin öz başını verəcəm onlara yoxsa. Get başı tap, gətir özündə ver. Deyəndə bir saat erməni dedi sənə vaxt verirəm, bu bir saata görə bizim aramızda orada sport işlət da. Mən ona dedim ki, yəni sən kimsən ki mənə vaxt verirsən, belə də ki bir saata gəlməsəm baş məndə, meyit səndə. Bu cavabı verdim mən ona. Və qayıtdım gəldim öz səngərimizə. Siz demə, biz bilməmişik, bizə nə bunu deyən olmuyor. Mən səngərdə görmüşəm ki, bu qırmızı xasın komitələri var burada. Halbuki bu işi onlar görməlidir, bizlər yox. Siz təsəvvür edin, Qurban bəy. Qırmızı xaç komitəsi başı zadı görəndən sonra vaxşı yaxına heç kim gəlmədi. Dedi ki, biz bu işə qoya bilmərik. Hamısı çəkildi qırağa. Yenə də mən başı götürdüm əlimə. Ermənilərə artıq məlumat ötürəndə ki, hazıram. Biz oradan çıxanda bu 350 metr məsafədən o qışqırdı ki, maksimum 3 nəfər gələ bilərsiniz. Düzü ağlıma qara fikirlər gəldi ki, yəni fərqi nədir, 3 gəldim, 5 gəldim, amma bu mən niyə 3 nəfər çağırır və mən bunun bu dəfə öz səngərinə getməliyəm. Bir var neytral ərazidə ortada görüşək, bir də var mən birbaşa bunun səngərinə gedib düşməliyəm. Yəni götürmək üçün nəşimi, şəhidimi. Düzü bir balaca çəkinəm vəziyyətə düşdüm, amma öncədən mən arxada qoruyucumun altına, bilirsiniz, həmən yerlərə silahsız çıxırıb. Bizim nə sursat qoymurlar, nə silah olmaz, üstümüzdə hamısını soyundururlar. Mən arxada 2 dənə əl qumbarası gizlətmişdim. Düzü bir balaca elə bil ona arxalanırmı ki, yəni var üstümdə, xəlvət də olsa var silah. Mən zabitim Mirzəyev Məmmədəli, leytenant idi, tam komandirim o. Bir də bir müddətdən artıq hərbi qulluqçumu götürdüm, dedim problem yoxdur, gedərəm yenə də. Və düşdüm irəli. Bunların səngərinə çatmağa az qalmış. Mənə dayan əmri verildi, dayandım. Və əmr elədi ki, başı göstər. Mən oturaqlı vəziyyət aldım. Qloqdan başı çıxartdım. Bunlara göstərdim. Siz demə, bu vəziyyətdə bunlar məni qıraqdan video çəkiliş ediblər, Qurban bəy. Yəni, bu da sonradan internet səhifələrində onlar tərəfindən, yəni bizi günlər
PKK-çı kimi tanıtmaq istədilər dünyaya, nə bilim, nəsə belə bir böyük problemlər çıxdı ortaya. Başı verib, mən şəhidimi götürüb, geri çıxmaq istəyəndə Qurban bəy, erməni məni dayandırdı. Stoy, deyəndə, dayan. Mən söndüm. Bunlar hamısı əsəbi bir şəkildə, yəni orada, yenə deyirəm, zabitim də orada olub, müddətənat xərbi qovçum da orada olub. Düzdür, danışıq rus dilinə gedib, amma bizim dili də çox mükəmməl bilirdilər bunlar. Qayt dedi ki, biz bilirik sən kimsən, amma belə biz yenə də görüşəcəyik səninlə. Bu bayo, döyüşdə sözünü biraz yoğun şəkildə dedi. Deyəndə mən gülümsədim. Gülümsəndə bunlar biraz deyilə bir sərtləşdilər ki, şübhə edirsiniz mənim sözümə. Dedim ki, yox, sən düz danışırsan. Yəni, inşallah dedim, uvidimsə bu bayo, yəni döyüşdə görüşərik. Mən bunu gələn kimi xüsusi xidmət orqanlarına, yəni bunu mən hərbisə komandirmə mərz etmək, ya qərəgə rəsmə mərz etmək, nə adı var ki? Yəni bu işə baxan bilirsiniz ki, ordu sıranda əks kəşfiyyat deyilən qüvvələrimiz var. Bu işlər birbaşa onlara ünvanlanır, onlara deyilir. Çünki düşmənlə bağlı hansısa bir şübhə, hansısa bir nəsə, o işə o insanlar, o qurum baxır. Belə deyək, mən mərz etdim o insana və beləcə Qurban bəy yetişdi ayın biri tarixi, biri 5-ci ay, yəni may ayı 2016-cı il Ali Başkomandan öz ailəsi ilə döyüşçülərlə görüşmək məqsədi ilə Tərtər rayonuna səfər etdi. Aprel döyüşlərində də bəli, Tərpərin Qapanlı kəndi və digər kəndlərdə... Bir dəqiqə, Elmar bəy, ora keçməmişdən öncə bir sual verin sizə. Siz bayaq söhbətimizin birinci səsində dediniz ki, siz sondakı o bayaq izah etdiniz əməliyyat aprel ayının 3-cü olub da, geri çəkilmə, sağ cinaya keçmə, o da şəhidlərin verilməsi. Necə? İkisi. Aprelin ikisi. Aprelin ikisində də Zakir Həsənov canlı yayında prezidentin qəbulunda məruz edir ki, sen soğan tarış bizdə də almışıq, soğuşana deyəsən deyir ki, biz almışıq. Bəyəm orada baş verən hadisələrlə bağlı Zakir Həsənov məlumatı yox idi ki, sen soğan nəinki alınmıyıb, biz orada xeyli şəhid vermişik. Bu mərzə nə ilə bağlı idi? Mən bir dənə buna cavab deyə bilərəm. Mən öz düşüncəmi deyim, Qurban bəy. Alınıb demək, yəni mən bu günə kimdə onu fikirləşib tapa bilmirəm, siz demiş, bu boyda itki verib, alınıb deyilər, mərzə eləyir. Ya Zakir Həsənov bu mərzəni korpus komandirindən alıb, ya Zakir Həsənov bu mərzəni baş qərəgə rəsindən alıb. Bilirsiniz? Yox, icazə şey... ver, bir dəqiqə. Mən əslində bu sual düz vermədim. Əslində baxsanız, onu niyə mühlə məruz elə, nə elədi, o başqa bir şey. Bir də biz fərzə ilə yürütməyək. Biz sizdən, məndən müxtəlif versiyalı ilə sürə bilərik. Mən başqa şey soruşmaq istəyirəm. Müdafiə naziri kimi döyüş vəziyyətindən, bölgədən müdafiə nazirinin ayın ikisində xəbəri var idi mi, xəbər olmalı idi mi və ya bu xəbəri necə almalı idi ki, xəbəri vaxtında almayıb ki, siz sonra alınıb yoxsa yox, gedib prezidentə bir məruzə edib. Fikrim satdı mı, sualımı verə bildim mi? Ona kim məlumat verməli idi? Ümumiyyətlə, müdafiə naziri, o boyda döyüş gedir orada, o boyda şəhid var. Döyüş bölgəsindən gəlibmi özü şəxsən? Maraqlanıbmı? Ona məruzə olubmu? Sizdən bu barədə bir soruşan olur mu yoxsa yox? Yəni, müdafiə naziri bilirdi, bilmirdi ki, real olaraq orada nə baş verir? Qurban bəy, taktika ilə yanaşsaq bu işə, yəni biz artıq hücum tipində bu işə yanaşıq, bu hücum taktikasıdır. Hücum taktikasında da nə qədər ərazilər yaxınlaşsa da, yəni bilin, hərbisə komandirinin, korpus komandirinin, baş qərəgə rəisinin, müdafiə nazirinin, hər kəsin öz komanda müşahidə məntəqəsi var. Hər kəsində vəzifələr qalxdıqca, hər kəsində komanda müşahidə məntəqələri təhlükəli ərazidən uzaqlaşdırılır. Bildiniz nə demək istəyirəm? Bildim. Yəni, briqada komandiri, məsəl üçün, hücumda briqadasından 2-5 kilometrdə onu idarə edəcəksə, məsəl çəkirəm, korpus komandiri idarə eləməlidir korpusun planını haradasa 15-20 kilometrdə. Yox, belə elə, idarə məntəqəsi, müşahidə məntəqəsi aralı ola bilər. Bu əlaqə vasitəsi telefondur, sizdir, radio əlaqədir, nədir? Bəli, radiosensorlarına bütün gedişatdan xəbər olmalıdır. Qərarlar verməlidir. Xəritədə, yəni bu adam birbaşa başı ilə cavab getmir bu əməliyyata. Sualım belədir, müdafiə nazirinin xəbəri olmaya bilərdimi? Mən ona görə deyirəm, iki fərziyyədə qalıram. Ola bilsin, məruzələrdə alınılıb. Edilən ona məruzələrdə. Ola bilsin ki, elə bu insan da bu işlərdə, yəni bu insanların sırasındadır. Prezidenti aldatmaq istəyənlərin sırasındadır. Davam edin, sağ olun. Bu davam edin. Budur mən.
Ha, prezident xarımından gəldi bir mayda tərtərə. Bir mayda tərtərə gələn mənim bölməm tam şəxsiyyəti ilə birlikdə, yəni döyüş qruplarımla birlikdə aramızda bir dənə olmayan, bayaq ifadəmdə bildirdim, piyada əleyhinə miniyə düşən müdətənat xərbi qulluqçu marxı təxliyə olunmuş deyə qalan şəxsiyyətin Allaha min şükürlər olsun, salamat şəkildə biz cənab prezidentin qarşısına çıxarılması üçün arxada bir hərbi hissənin ərazisində toplanmamız əmr olundu. Mən o əraziyə daxil olanda bölməmi düzəndə artıq o ərazidə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovu, Baş Qərargah Rəisi General Polkovnik Nəcməddin Sadıqovu, Korpus Komandiri General Mayor Hikmət Həsənovu gördüm. Üzr istəyirəm, mən öz internetimlə qoşulmuşdum deyə deyirdim. Bunları, bu insanları gördükdən sonra mən şəxsiyyəti dərhal düzdüm. Bunların üstbaşının... Deyəsən, sizə zəhlər gəlir, elə mi? Bəli, zəhlər gəlir. Bir balaca kənar yerdən Wi-Fi olmadığı üçün internetdən qoşulmuşam. Onda bu bizim işi pozacaqlar. Ya onu siz cavab verin zəngə, başa zəngə zəng eləməyin. Öndə ikinci ad boyu etdim, məncə etməz bildiyim qədər. Yaxşı görək də. Sanki bəzi adamlar rejiyə başa düşmürlər. Şəxsiyyəti düzdüyüm anda, bu anda Zakir Həsənov məni öz adımla, Elmar, bura gəl deyərək, adımla belə çağıraraq, hətta mən özüm də belə üzr istəyirəm. Kim çağırdı sizi? Kim çağırdı? Müdafiə Naziri, General Polkovnik Zakir Həsənov. Məni öz adımla, Elmar, bura gəl deyərək, çağıraraq, mən dərhal yaxınlaşdım, məruz etdim. Əlinlə mənlə görüşdü, salamlaşdı, halımı soruşdu və Ali Baş Komandan gələnə kimi, yəni üstbaşımız nə forumda və hətta o insanla əl-ələ necə görüşəcəyimizi mənə başa saldı, tam olaraq. Get, bunu şəxsiyyətə başa sal, dedi. Mən də gəldim, yenə şəxsiyyət çöl ərazidə düzülüb, başa saldım. Yəni. Bəli, bu zaman Baş Qərargah Rəisi General Polkovnik Nəcməddin Sadıqov, Korpus Komandiri Hikmət Həsənovu, General Mayor Hikmət Həsənovu qırağa çəkib, Rus dilində danışdılar, danışıq Rus dilində etdilər və Hikmət Həsənov məni qırağa çəkərək Ali Baş Komandanla görüş birinci təyin olunur, içərdə oturaqlı vəziyyətdə çay stolunda belə deyək. Ali Baş Komandan çıxışını bitirdikdən sonra kiminlə sualı olacaqsa ona 5 cümlə, 6 cümlədən ibarət yalan məlumatları mənə təqdim edərək sən bunları məruzə etməlisən, dedi. Hikmət Həsənov. Bəli. Yəni, bunu da yəni dəqiq də bilirəm ki, bu əmrlər, bu göstərişi də bu insana birbaşa General Polkovnik Nəcməddin Sadıqov, yəni qıraq çəkib o halda deməsi artıq bəlli idi ki, bu əmri etdi bu generala. Bu general da gəldi məni çəkdi qırağa, mənə bu göstəriş əmrini verdi. Tam səmimi deyim, Qurban bəy, mən oldu dedim. Yəni, üzr istəyirəm, nə yazılmışdı? Siz görə nə deməlisiniz ki, prezidentə? Bax, bu nəyə gəldi, oxşadı, qoy sizə deyim, deyirdim isə qərargaha məni çağırıb deyirdi vərəqdə necə yazılıbsa döyüş, belə danışacaqsınız. Bax, bu cümlələn deyərəm ki, əksəriyyəti ilə orada yazılan, vərəqdə yazılan sırasında idi. Yəni, bunu etdik, bunu etdik, bunları etdik, seysuanı aldıq, yüksək nöqtələr nəzarətə götürdük, budur, budur. Baxmayaraq ki, ermənilərin hətta əks, belə deyim, bizlərə əks hücumu, hətta vertolyotlara kimi belə qalxması, güya bizə əks hücumu etməsi, yəni belə bir qüvvəni ora salması, amma bizim əzmimizi qıra bilməməsi, yəni aldığımız torpağı geri ala bilməməsi, yəni belə-belə sırf yalan olmayan bir şeylər. Mən oldu dedim düzü, oldu dedim. Və biz otaq şəraitində olduğumuz zaman, Qurban bəy, bir anda Ali Baş Komandan qapıdan içəri daxil olanda, Ali Baş Komandana komandanı bir bölmə komandiri kimi, yəni çünki mənim şəxsiyyətimdir, bir də başçı mənəm. Mən komanda verdim, məruz etdim. Bu insan bizimlə salamlaşdı, əyləşməyimizi tələb etdi. Çünki burada çəkiliş də var idi, çəkiliş qrupları da var idi ki... Deyəsən, o vaxtı bu barədə bir sujet də getmişdi Respublika televiziyalarında. Xəbərlər burada göstəriblər, çox göstəriblər. Və orada bir məqam yetişdi ki, Qurban bəy, Ali Baş Komandan Müdafiə Naziri General Polkovnik Zakir Həsənovu ayağa qaldırıb hətta soruşdu ki, bu şəxsiyyət kimdir deyərək. Bu sualı verəndə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovu cavab verdi ki, bu şəxsiyyət döyüşdə ən şücaət göstərmiş bir bölmədir. Kəşfiyyatçılardırlar, cənab prezident. Belə bir cavab verdi. Bu da aydındır, əyləş dedi və bizimlə tam olaraq səmimi şəkildə çıxışını bildirdi, danışdı. Yəni gələcək planlarımız haqqında belə
bu artık bu heç bir çəkilişdə icazə verilmədi, yəni danışıldı. Və sonda Ali Başkomandan qəfil bir söz dedi ki, kimin nə sözü var, kimin nə istəyi var deyərək bir söz dedildi. Bu görüş müddəti təqribən bir 30-40 dəqiqə çəkdi. Yəni mən orada artıq qərar vermişdim ki, yəni Elmar bəy üzr istəyirəm, bu sualı mütləq verməliyəm. Mən siz bayaq dediniz ki, o vaxta söhbətimizdə demişdiniz ki, Hikmət Həsənov isə dedi ki, prezident səndən sual soruşacaq ki, kimin nə sualı var, kimin nə sözü var, sən də durub bunlara deyərsən. Bəli. Düzmü başa düşdüm? Bəli, bəli. Sual belədir. Hikmət Həsənov hardan bilirdi ki, prezident belə bir sual verəcək ki, sizi də əvvəldən hazırlayırdı ki, ona belə cavab verəsiniz. Birdən İlham Əliyev soruşmasaydı ki, kimin nə sualı var, kimin nə sözü var. Onda sizə deyilənləri prezidentə kim deyəcəkdi? Necə deyiləcəkdi? Qurban bəy, mən o dərinliyi, yəni ondan olmasaydı, gözəl sualdır. Ondan olmasaydı, sonraki planı kimin, hansı məruzəni edəcəyini bilmirdim. Yəni belə çıxır ki, özləri yalan məruzəni, ya real qəbulda deyəcəkdilər, ya nədirsə budur. Necə ki, artıq canlı yayında deyirsiniz, cənab nazir məruzəni etmişdi, Seyusulanın bizdə olduğundan bağlı. Bəli, bu kadra mən də baxmışam. Amma qoy sizə bir söz deyim. Bugün bütün mən faktı ilə deyə bilərəm ki, Ali Başkomandan hansı hərbiçilərlə görüş keçirdibsə, sonda o sualı edir. Kimin nə sözü var? Çünki Ali Başkomandandan şəxsən mən tanıdığım insanlar, hərbiçilər var ki, şəxsən öz çətinliyi, şəxsi həyatı üçün evi olmayan olub, nəsə, yəni inkar etməyib. Allaha and olsun. Yəni, anladım, anladım, şeylər. Anladım. Deməli, əvvəlcədən analiz eləyiblər ki, prezident görüşəndə necə başlayacaq, necə qutarır, ona da uyğun bunlar əks ssenar hazırlayıblar. Başa düşdüm. Bəli, o sualı edir. Kimin nə çətinliyi var, kimin nə sözü var? Hətta belə bir, bu kimi olar bütün üstənatlarından da görüşündə, digər hərbi, həmişə olub bu sual. Yəni, mən bunu yenə deyirəm, şahid olmuşam ki, insan olub, ev istəyib, evində verib. Bu olub, bu baş verib. Kimin nə sualı, sözü var deyəndə, Qurban bəy, mən yüzü o əli qaldıra bilməzdim, məni düz anlayın. Mən zabitəm. Mən ölkəmin xalqın əskəriyəm. Bu ölkənin xalqında bir rəhbəri var, bir başçısı var, bir prezidenti var. Mən hətta olub xidməti illərində korpus komandirinə yalan nəsə demək lazımdır. Məsəl üçün, hansısa bir işdə, hansısa bir gecə döyüşündə, hansısa bir nəsə olub, çox olub. Mən hətta onu belə etməmişəm. Bilirsiniz, biz hərbiçilər düzdür, həmişə tabi olmuşuq, söz yox. Amma gərək xidməti də, necə deyim, düzgünlüyü də həmişə qoruyub saxlayasan, bunu hər zabit yaşada bilmir. Və ən əxsusda Ali Başkomandan, yəni ölkənin bir rəhbəri var, mən bir kəşfiyyatçı kimi ona yalan danışmamı özümə sığışdırmadım və o əli də qaldırmadım. Baxmayaraq oradan hətta baş qərargah rəisinin birbaşa gözümün içinə baxması, korpus komandiri Hikmət Həsənovun narahatçılığı. Mən qaldırmadım əlimi Ali Başkomandan. Ondan sonra qayıtdı ki, hər şey aydındır. Çox sağ olun, sağollaşıb duran anda Müdafiə Naziri dedi ki, bəs qiymətli hədiyələr var. Dedi, əlbəttə, çöldə düzülsünlər, təqdim edin. Bəli, çöldə düzüldük, bu qiymətli hədiyələrimizə təqdim edib, maşınlara minib, Ali Başkomandan sağollaşıb gedəndən sonra o anda baş qərargah rəisi belə barmağını silkələyərək mənə üzr istəyirəm, rus dilində çox ağır bir ifadə işlətdi. Nəzmədi? Bəli. Və mən həmin anda, Qurban bəy, o sizə tam səmimi deyim, mən artıq qərar verdim ki, elə mənim bax bu 29 yaşıma kimi gördüyüm, çəkdiyim, 16 il əziyyətini çəkdiyim, sevdiyim torpaq, vətən, zabit, hər bir şeyim batdı. Mən onun qərarını verdim. Tam səmimi sizə deyirəm. Və ondan sonraki proseslər bunların hamısını cəryan etdi. Bölməmi dağıtdılar, şəxsiyyət nərəsini bir yana verdilər. Fayladılar, tərtəmiz dağıtdılar o cür kəşfiyyat bölüyünü. Mənim özüm digər bir brigadiya, eyni vəzifəyə göndərdilər. Həmin o maydan sonra da, prezidentin gəlişindən sonra. Görüşdən sonra, bəli. Göndərdilər və baxmayaraq ki, bir qısaca da bunu deyim, yeni bölməyə təyin olsa da orada da artıq uğurlarım başladı. Çünki yenə deyirəm, mən gün keçirmək üçün təyin olunmamışam zabit. Mən harada komandir olmuşamsa, oranı həmişə birinciliyi də görmək istəmişəm. Bu mənim öz həyat idealım olub, həyat yolum olub. Və Qurban bəy, 2017-ci ilin aprel ayında mən sonlarında 10 günlük məzuniyyət götürdüm.
məzuniyyətdə olduğum müddətdə ayın 4-ü tarixində axşam üstü idi. Elə üzr istəyirəm, Tərtər rayonunun özündə mənim qohumlarım var, uşaqlarımın kirvələri var, belə deyək. Elə onlarla bir yerdə oturub çörək yiyirdik biz. Amma bu hadisələr ki, ayın 1-dən başlayıb cəryan eləyib bu işgəncələr. Siz 2017-dən danışırsınız, 2016-dan? 2017-dir, bəli. Artıq 2016 ilə bağlı mən yerimi dəyişəndən sonra bitirdim. Hər şey olar ki, bitti. Xidmətimi edirəm. Deməli, bizim sizlə söhbətimizin bu birinci hissəsi, yəni 2016-cı ilin Sev Suvan, Talış, Suğuşan, Apel döyüşlərinin bazı hissəsi burada bitti. Bitti. Keçir bəli. İndi 2017-ci ilin işgəncə, dövlət terörlə bağlı başlayan hadisələr. Buyurun. Aprel ayında 10 günlük məzuniyyətə çıxdım, yeni təyin olduğum hərbi hissədən. Məzuniyyətdə olduğum zaman və ayın 4-ü may tarixində, 17-ci ildə, mən yenə deyirəm, övladlarımın kirləsi olan Tərtər ayında yerləşdi, oradandılar. Onlarla görüşdük, biz bir restoranda oturduq çörək yeməyə. Siz demə artıq 3 gündür bu prosedur başlayır, 3 gündür artıq bütün Tərtər bilirmiş ki, belə bir şeylər gedir, cəmaatı gəlib aparırlar, nə bilim, dağılır bir sözlə, rayon dağılır. Və o stola gəldi, təsadüf çıxdı bizim Məmmədov Anar, sürücüm. Yəni, mənim xidmətdə sürücüm olub. O artıq qaldaxı köhnə bölmədən, mən yerimi dəyişmişəm. Yəni, məni görmək üçün gəldi ora və stolda Məmmədov Anar dedi ki, bəs komandir, xəbəriniz varmı xəbərdən? Dünya dağılır. Nə məsələdir Anar? Dedi, bəs deyirlər ki, orduya xəyanət eləyənlər var, tutublar. Və bu köhnə Maruçovanda yerləşən qərargahda bunları sorğuluyurlar. Hətta bax, o stolda Allah şahiddir ki, mən bu məsələni orada bilmişəm. Elə bu məsələ anında, Qurban bəy, mənə hərbi hissə komandirim, polkovnik Əflatun Nuraliyev tərəfindən zəng olunaraq, sən hardasın sualı verildi. Mən bildirdim ki, Tərtər üzr istəyirəm. Mən bildirdim ki, mən Tərtər rayonundayam. Bəs sən təzili gələ bilərsən mi köhnə qərargaha, köhnə yeri və hətta belə deyildi, yəni mən Tərtərdən çıxmışam axı. Bildirdim ki, bəs sənə polkovnik, mən axı bu əl telefonuma olunub zəng, mobil telefona zəng olunub. Bildirdim ki, mən məzuniyyətdəyəm, mülki formadayam, belə icazə varmı, olarmı? Dedi, problem yoxdur, gəl. Mən də dedim, boş üstə. Tez orada yoldaşlara, yəni dedim ki, məni çağırıblar, gedim, əlaqə saxlayacam sizinlə, hələlik oturun siz. Mən nə bilim, mən orada nə gözləyir, Qurban bəy. Tez Məmmədov Anara sual etdim ki, bəs maşınlansan sən, dedi hər komandir. Dedim, tez o mən apar ora. Yolda gedən zamanda, Qurban bəy, bəlkə bir yalan olması bir dəfə zəng oldu. İndi hardasan, haranı keçdin, nə vaxta çatasan, belə helə. Siz təsəvvür edin, yenə də məndə bir şübhə yeri olmadı da ki, bilmirəm axı nə məsələdir, nə ilə bağlı çağırırlar. Məmmədov Anar mənə sual etdi ki, komandir, görən nə olub sizi belə təzili də, yəni həyəcanlı şəkildə, indi hardasan, haranı keçdin? Çünki yanımdadır, maşını sürür, eşidir. Dedim Anar, düzü deyirsənsə orada cəmaatı döyürlər. Fikirləşdiyim budur, iki yol fikirləşirəm dedim. Belə cavab dedim Məmmədov Anar. Ya dedim, qolu güclü kimi mənə də deyəcəklər ki, cəmaatı döy. Belə bir söz. Ya da dedim, Tərtərdə mən daha 3 il ərzində, yəni oranın ən uzun müddətli kəşfiyyat komandiri olmuşam. Ən çox da döyüş fəaliyyəti keçirən komandir olmuşam. Yəni demək olar, hər bir cızığını, hər bir yerini bilən insanım ərazini, əlimin içi kimi. Dedim, ya da ki, düşməndən qisas məqsədi ilə məni qrupa salacaqlar. Bir qrup rəhbəri kimi, yəni hansısa bir döyüş keçid olacaq. Dedim, bu iki plan arasında. Allah xeyrsini eləsin. Getdik, çatdıq, Qurban bəy. Çatanda Anara dedim ki, gördüm, ştabın qabağı dolu adamlardır, maşınlardır. Dedim, Anar dedim, istəyirsən sən get, mən zəng eləyəndə gələrsin. Qadın hanım, yaddan çıxartma sözünü, mən yadından mənim çıxa bilər sualım, indi siz danışdıqca sual yaranır. Çox maraqlıdır, siz də daxil olmaqla, nəsən vətənlər, dəyərli dostlar, diqqətlə qulaq asın, xalqınız bu şeyləri özü bilib başa düşüb, hər bir Azərbaycanın özü analiz eləməlidir. Təsəvvür edin ki, mən xainəm, erməni işləmişəm, birdən-birə mənə zəhk gəlir. Hələ zəhk yox, bəlkə görürəm ki, polis gəlir mənim evimə. Mən də xain olduğumu bilirəm. Sizcə mən qaçmağa cəhd eləməliyəm yoxsa yox? Müqavimət göstərməyə cəhd eləyəcəm yoxsa yox? Mən özüm bilirəm, baxmayın ki, mən xainəm. Mən bilirəm, bax, gəl də mənim arxamca haradasa, neynədin, haran keçdi, neynədin. Artıq mən şübhələndim, aha, deyəsən, mənə artıq məyənləşdiriblər, mənə tutacaqlar, mənə öldürəcəklər, işgəncə verəcəklər. Sizcə mən müqavimət göstərməyə bilərəmmi?
qaşmağa cəhd etmərəm mi? Çox maraqlı deyilmə bə, nə siz? Nə də bu qədər dırnaqarası xainlərin heç biri qaşmağa cəhd eləmiyiblər. Çox maraqlıdır. Çağırıb başda gəliblər. Gələndən sonra döyülüblər, işkəncə məruz qalıblar. Siz niyə qaşmağa cəhd eləmədiniz? Qurban bəy, əslində bu sual mənə istintak dövründə indi deyəcəm hansı qüvvələr istiqamətindən qeyrətli insanlar tərəfindən sual verilib. Bax, verilişdə də deyirəm, xalqın deşilsin. Yəni, mən cavabda demişəm, bilsəydim, qaçardım. Yəni, həqiqəti bilməzsə bilin. Bunlar mənə cavab etdi ki, qaçsaydın, axı sən şübhəli qismində olardın, bizim tərəfdən də artıq şübhəli olardın. Dedim, bilirəm, gezi tezi ara sakitləşəndən sonra gəlib təslim olardım, həqiqəti danışardım. Amma mən istəməzdim, mən Azərbaycan kəşfiyyatçısının zabitinin başına ömrü boyu, nə bilim, unutmayacağı bir işlər yaransın. Yəni, bizim acımızı özü də bir Allah bilir, bir də onu çəkənlər bilər. Yəni, onu belə danışmaqla kiməsə mən deyə bilmərəm. Artıq baxmayın ki, dörd il keçib, amma bugün də biz onun əziyyətini çəkirik. Bayaqdan da biz danışırıq. Mən aram olanda durdum, təzqiqim. Yəni, özüm asıl deyil. Bizi anlamır insanlar qıraqdan ki, niyə belədir, niyə belədir. Amma mən hər dəfə verilən sualdır, niyə oldu deyəndə mən bir dənə cavabım olub ki, yadınızda bir şey saxlayın. Azərbaycanı sevən, xalqını sevən, qeyrətli oğulları sıradan çıxartdılar. Başqa heç nə. Başqa bunun bir adı yox idi. Bir də öz işlərinə müsbət bir qərar verdilər. Nəysə, Qurban bəy, danışacağım. Qərargahın qabağına qaça-qaça yaxınlaşan anda qərargahdan insana xas olmayan mən qışqırtıları eşitdim. Amma mən kəşfiyyatçıyam, soyuqqanlı insanam. Heç birinə mahiyyət vermədim, mən qərargaha daxil oldum. Qərargaha daxil olanda, bəli, demək olar ki, hər yer qan idi. Demək olar ki, hər yer insan qışqırtısı idi. Demək olar ki, hər yer insan naləsi idi. Bilirsiniz, o nalələr də sağ qalmaq üçün, sağ qalmaqları üçün sanki imdad diləyirdilər. Bu, belə bir mənzərə idi. Amma heç kimi birinci mərtəbədə görmədim biz o vəziyyətdə. Amma hər yer qandı. Siz deməkli, üstdən danışanı sürüyə-sürüyə gətirirlər, aşağıda otaqlara qoyurlar, otaqlardan təzdən lazım olma qaldırırlar. Belə bir şeylər var imiş. Mən qaça-qaça ikinci mərtəbəyə qalxdım. Qabağıma mənim çıxdı, indi hal-hazırda 3-cü korpusa təyin olunmuş general-mayor korpus komandiri Mübariz Rızayev. Kim? Mübariz Rızayev. Deməli, sizə qədər verilən ifadələrlə siz nəyə üstə düşür? Mübariz Rızayevi şəxsən gözündən orada görən adam bizim efirdə ifadə verib bu barədə. Bəli, Mübariz Rızayev qarşıma çıxdı. Bu da həmən anlarda bizim ordu korpusunda General Hikmət Həsanovun birinci mavini, Qərəgər əstəyən olmuşdu. Yəni, artıq rəhmətli Polat Həşimov o korpusda işləmədiyini bildirib, üçüncü korpusa keçmişdi, getmişdi, belə deyək. Bu, məni görən sual etdi ki, sən kimsən? Dedim ki, özümü təqdim etdim. Yəni, hərbi səni, kəşfiyyat bölməsinin komandiri və kimliyimi təqdim edən kimi, hə, bura gəl, bura gəl deyib, qoluma girdi. Məni apardı, Hikmət Həsanov olan, yəni köhnə hərbi hissə komandirinin öz otağı olan otağa apardı. Otağa aparanda mən artıq o digər ki, otaqlar açıq qaplarda döyülən insanları gördüm. Ki, demək olar, hamısı bunların lüt vəziyyətində, döyənlər maskada. Yəni, insanların nə vəziyyətə salır, bunu elə-belə addımlı-addımlıya göz şahidi oldum və keçdim mən həmin otağa, gözlətdilər məni qəbul otağında və bu moment qəbul otağında bir neçə maskalılar gəldi belə hazır vəziyyətə, yəni duruşunda. Yenə də mən heç nə anlamadım, amma belə paltarlarından bir neçəsini gözündən artıq tanıdım ki, bunlar bizim öz kəşfiyyat bölməmizdir. Yəni, 057 sayılı hərbi hissənin, çünki biz artıq 3 ildir mən onlarla bir yerdə təlimlərdə oluram, bir yerdə bir qabdan sürə yiyirik, hamı bir-birini gözəl tanıyır. Artıq bir neçəsini tanıdım mən belə bunları. Qapını döyüb içəri girdim. İçəri girəndə özümü zabitə uyğun şəkildə məruz etdim. Bu zaman başda Hikmət Həsanov, yanında rəhmətli Polkovnik Babək Səmidli, bir yanında elə deyək də polivoy forma deyirlər bizdə. Yəni, o prokurorluq işçisi də ola bilər, asabaddil işçisi ola bilər, amma prokurorluq, yəni hər prokuror Fuad Məmmədovu şəxsən tanıdım.
Ər prokuror Fuad Məmmədov Tərtərin və Qiyas Abbasov, məni ora çağıran polkovnik Əflatun Nuraliyev. Xaşəm, bir də təkrarlayın, ayın neçəsi idi? Ayın 4-ü axşamı. Ayın 4-ü idi. Əsən vətənlər, dəyər dostlar, diqqətlə qulaq asın. Ayın 3-ündə cinayət işi qaldırılır. Rəsmi olaraq ayın 1-dən əsgər zabitlərə aparırlar, işgəncə başlayıb 1-dən. 3-ündə rəsmi cinayət işi qaldırılması ilə bağlı sənəd var. Şəfaət İmrənovun məktubu var. Ayın 5-ində prokurorluq, Milli Təhlükəsizlik Nazirliyi, Daxili İşlər Nazirliyinin birgə yaratdığı istintaq qrupu bu işi aparmağa başlayır. Nə deməkdir bu? Elmar Allahverdiyev girəndə içəriyə kim görür? Görür Hikmət Həsənovu və o adın səhdi generallar. İndi generaldır onlar, Mübariz Zəyev və s. Və orada hərbi prokuroru görür. Hələlik Xanlar Vəliyev görmür. Amma hərbi prokuroru görür. Xanlar Vəliyevin əməkdaşını. Sual. Bu İqbal Ağazadə, İlham İsmail, Toyuq Şahmuradov və başqaları. Güya bu adamların işgəncənin qarşısını aldıqları barədə bu uydurma yalanı bu xalqa nə məqsədlə sırrayırlar? Canlı şahid əfsanəvi kəşfiyyatçımız Elmar Allahverdiyev qarşınızdadır. Adam canlı olaraq deyir ki, mən getdim, eşidirsiniz. Kimi gördüm qarşımda? İndi sonra nə baş verir? Buyurun, davam edin. Deyin, qoyun, hamı bilsin. Səhəri keçib özümü təqdim edəndən sonra Qurban bəy, Hikmət Həsənov belə acıqlı şəkildə, yəni bizim heç vaxt münasibətimiz elə olmayıb. Yəni demişəm, həmişə mənə qarşı gözəl münasibət olub, bunu xidmət deyib həmişə. Çünki xidmətim də həmişə üstün olub. Şəxsən, bayaq da sözümdə bildirdim, müdafiə naziri şəxsən tanıyıb adımla çağırırsa, bu nə deməkdir, hər halda anlayırsınız. Yəni bunu mənim xidmətlərim eləyib. İndi bilmirəm, bəlkə də ən qaralıyıb qoyublar ora sənədlərimi, amma real həyat başqadır. Çağırdı, yaxın gəl, yaxın gəl. Bu deyiliş tonundan yəni deyirəm ki, gördüm ki, nəsə mənə qarşı həmin general deyil bu. Yaxınlaşdım. Birinci cümləsi belə oldu ki, sən bilirdin ki, bu korpusda mənim ən çox istədiyim, hörmət qoyduğum zabitin biri sən olmuşsan. Mən də yenə də fərəqətdə durmuşam öz formanda, özümə adıma, özümə layiq şəkildə. Dedim, bəli, cənab general, bilirdim. Dedi, indi hər şey gecdir, hər şey bəllidir, sən erməniyə işləyirsən, etiraf elə. Deyəndə, üzü əlim ayağım boşaldı görümdən. Yəni, bilirsiniz, necə boşaldı? Artıq, mən də çox bir ciddi bir simaya keçdim ki, mən anlamadım, bu nə deməkdir? Yəni, hətta biraz da gülümsəyən vəziyyət yarandır. Həmişə çətinlikdə mən bir balaca gülümsəməyə sevən adamım. Dedim, fakt. Qısa konkret. Dedim, fakt. Dedi, fakt, sən telefon əməliyyatını düşmənə satmışsan əvvəlcədən. Nə bilim, döyüşdə sən belə-belə problemlər yaratmışsan. Belə-belə bir, iki dənə, üç dənə belə cümlələr işlətdi. Yenə də dedim ki, nəyə əsaslanıb qarşıma qoyun, əgər varsa günahım dedim. Burada yox. Xalqımın qarşısında çıxardım dedim, məni asın. Bu sözü deyən qatil dedi ki, darıxma, indi sənə fakt olacaq. Amma sən danışma. Və bir anda qışqırdı ki, gətirin. Danışma deyildi mənə, mən də oldu dedim. Və bu vəziyyətdə qapıdan 2014-cü ilin aprel ayına kimi, ya may ayına kimi tabiçimdə olan, yəni kəşfiyyətə uyğun olmadığı üçün onu normal şəkildə, yəni mən bölmədən uzaqlaşdırdım, amma yenə də bir zabit kimi münasibətlərimiz yaxşı olub. Xidmət xidmətdir, dostluq münasibət başqa şey olub mənim üçün. Bunu demək olar ki, çox pis vəziyyətdə içəri saldılar. Gözləri bağlı, əlləri arxadan. Baş leytenant Yusif Əsədov. Yusif Əsədov? Əsədov Yusif, bəli. Bu da bizim, bilirsiniz, həmən vaxtı kim idi? Həmən vaxtı bu hansısa bir artıq motosikl bölmələrdə qulluq edirdi, amma əvvəl kəşfiyyat hissəsi olub. Yəni bu adam kəşfiyyatçı olub, belə deyək, bu zabit. Bunu gətirdilər. Buna General Hikmət Həsənov qayıtdı ki, Əsədov. Yəndə bu gözləri bağlı vəziyyətdə, amma artıq bədənindən baxıb, cəncə bu adam yoxdur. Bu adam da, üzr istəyirəm, cırıq-cırıq idi bu adam. Allahverdiyev haqqında dediklərini denən, deyəndə, Əsədov başladı döyüşlə bağlı da ağından nə gəldi danışmağa. Elmar bunu etdi, Elmar onu etdi, Elmar belə. Siz təsəvvür edin, bu danışdıqca mən ətrafa bir nəzər saldım ki,
Yəni artıq mən çıxış yolu axtarıram. Mən kəşfiyyatçıyam. Baxdım ki, bunu gətirən insan özü mənim döyüşdə tabiçimdə döyüşən tam komandirim. Leytinant Nəbiyev Coşqun. İdmançı uşaq idi, zabit idi. Başında maska var, amma bədənindən mən bunu tanıdım. Yəni bədən formasından tanıdım. İnanın Qurban bəy, Allahım olsun, bəlkə də mən həyatda elə sevinməmişəm. Mən bir an sərinlik tapt ürəyim. Ki, bu nə danışır danışdım, buna fikir vermədim. Çünki artıq dedim, mən real yerində sübut edəcəm bunu. Bu danışdıqlarının yalan ya düz olduğunu. Bu danışıq qutarana yaxın mən Hikmət Həsənova belə barmağımı işarə verdim. Çünki deyə danışmaq olmaz. Hikmət mənə baxdı, dedim ki, bəs yəni onu saxlayıb, bunu dedim göndərin getsin. Yəni əlimlə işarələdim ki, bunu başa düşdüm. Elma bəs bir sual verin, bir dəqiqə tarasmayın. Bəli. Yusif Əsədov, siz dediniz ki, 2014-cü ildə xidmət eləmişsiniz bir yerdə və o vaxtı onu uzaqlaşdırmışsınız. Bəli. Ondan sonra Yusif Əsədov sizlə bir yerdə harda, nə vaxt hərbi xidmətdə olub? Elə axıra ki, biz tərtərdə olmuşuq. Sadəcə mənim kəşfiyyat bölüyündən uzaqlaşdırmışam, o gedib taborun kəşfiyyat tamının komandiri olub. Yəni nə tabiçiliyi mənə var, nə mənə asılılığı var, heç nə. Yo, tərtərdə olmaq başqa şeydir. Tərtərdə 50 min, 100 min adam vardır. Sizlə şəxsən bir hərbi hissədə olsun, bir dəstədə olsun, sizlə kəşfiyyata getsin, sizlə şəxsi təması olsun, olub-olmuyub? Yox, Qurban bəy. Ancaq, belə deyim, bölük tam komandirlərin izlası zadı olan zamanı, izlasa gələndə, bəli, əlbəttə o da hərbi hissənin bir zabitidir. O başqa, o başqa. Belə, salamlaşmışıq, salam sağ ol. Belə başqa heç bir döyüş tapşırığı, heç nədə bu yerdə olmamışıq. O başqa, icazə verin, Əsəm Vətənlə, mən bir hüquqşünas kimi istəyirəm bəzi şeyləri yeri gəlmişdim, izah eləyəm ki, xalqımıza hər şey aydın olsun. Mən dəfələrcə deyirəm ki, bir adam bir məlumat verirsə, ilk növbədə birinci sual beyninizə bu yaranmalıdır ki, bu informasiyanı bu adam hardan ala bilər? Məsələn, Qurban Məmmədli deyir ki, Elmar Allahverdiyev daş atıb Fatma Rəsə xalanın şüşəsini sındırdı. Bunu Qurban hardan bilə bilər? Ya bunu Elmar özü deyib ki, mən atdım, sındırdım. Ya Fatməzə deməlidir ki, mən gördüm ki, mənim pəncərəmi Elmar sındırdı və yaxud da mən Elmarla bir yerdə daş atmışam orada. Bu iş variantdır. İndi bir adamın vətən xaini olduğunu, erməni işlədiyini necə bilmiyorlar? Ya sənə erməni deməlidir, ya sənə Elmar özü deməlidir ki, mən erməni işləyirəm, ay Yusif Əsədov, bilha, mən erməni agentiyəm burada. Ya da sən Elmanla bir yerdə erməni işləməlisən. Üç variantı var. Dördüncü variantı varsa buyurun. Başqa bir yolu yoxdur. Ona görə mən sualı verib dəqiqləşdirirəm ki, Elmar Allahverdiyev, Yusif Səmədov, bu Əsədov sən 2014-dən sonra bir yerdə olmuşsan yoxsa yox? Yox. Hər bu komandirlərin cilasına hamı gələ bilər. Mənim agent olduğumu bilmək üçün sən məni tanımarsan, mənim yanımda olmarsan. Onda belə sən özün erməni işləyirsən. Mən agentəmsə erməniyə, bunu da sənə ermənə deyibsə, demək sən də erməni işləyibsə. Anlamadım mən. Buyurun, davam edin. Bu ancaq orada 5-6 fakt ilə gətirdi Qurban bəy. Yusif Əsədov. Hamısı da döyüşlə bağlı faktlardır. Mən General Hikmət Həsənova işarəni verəndən sonra, axı orada dediyim sizə bayaq adlanı çəkdim, çox insan var otağın içində. Hikmət Həsənov əlinlə onu gətirənləri işarə verici aparın. Amma mən dediyim adama dedi, sən dayan. O adam dayandı, dedi başındakini çıxart. Çıxardan kimi baxdılar ki, düz tanımışam. Bəli, bu mənim zabitim olub döyüşdə. Baş leytinant özünü təqdim elədi. Coşqun Nəbiyev. Hikmət Həsənov qayıtdı ki, sən nə deyə bilərsən? Bu sualı verəndə, yəni bugün Nəbiyev Coşqun artıq invaliddir, kaliskadadır. Allah ona kömək olsun. Daskriyacam nə məsələdir o da. Nəbiyev Coşqun dedi ki, canab general, üzr istəyirəm. Bəli, mənim bölük komandirim olub döyüşdə. Məni göstərdi. Amma döyüşlə bağlı gətirdiyimiz nə deyirsə yalan deyir. Belə şeylər biz görməmişik. Deyəndə, mən artıq demirəm, yürəyim sərinlik tapıb ki, mən sübut edəcəm ki, yəni mən təmizəm, yalan danışır bu adam.
Bu qayıtdı, bu anda Hikmət Həsənov bu baş etən Nəbiyev Coşqunu ağır təhqir elədi. Sən, demirəm, köbud alınır, söhüşlə hətta təhqir elədi. Bu təhqir eşidən kimi, Qurban bəy, mən artıq zabitəm, kəşfiyyatçıyam. Artıq qərar bildim ki, mən bu oyuna girməliyəm. Təsəvvür edirsinizmi? Və onun dalınca Hikmət Həsənov söndü mənə ki, gətdiyiniz baş da yalandır. Sual etdim, niyə? Dedi, onu sizə onlar verib ki, gəlib güya bu Azərbaycanda hörmət qazanasız mənasında. Deyəndə, burca artıq yenə deyirəm, düzdür, əsəbləşmişəm, biraz özümdən çıxmışam, amma yenə də baxmayaraq bütün suala da normal cavab verirəm, haqqı deyirəm, həqiqət deyirəm. Dedim, başı deyirsiniz, bəs o qulaqlar, mən də belə bax, cavab qaytardım, bəs o qulaqlar, bəs o boyda silah sursatlar, bəs o boyda sənətlər, rabitələr, bir çox şeylər. Bunlar da verdi ki, Elmar, get hörmət qazan. Bunu artıq belə cavabını qaytaranda, bu söz tapa bilmədi, bu məni də təhqir etdi. Məni təhqir edəndə mən bu təhqiri qaytardım. Təhqiri qaytaran anında, Qurban bəy, bu qışqırdı ki, presə. Hikmət Həsənov. Bəli, presə komandasını verən. 057 nömrələr bizsə də xidmət edən Gizir Cümşüd Qurbanov. Cümşüd Qurbanov. Başımda maska olduğu halda deyirdim, axı olan bir neçəsini tanıdım mən orada. Üstümə hoppanan zaman mən bunu üzr istəyirəm, belə satanda belə tulladım arxaya. Arxaya tulladım və çöndüm Hikmət Həsənova, bax belə barmağımı qaldırdım, ona bir kəlmə söz dedim. Dedim, mərdi qovu, namərd eləm. Xidmətimi də, etdiklərimi də, sevgimi də, başda Allah, yerdə də dedim, yanımdakı döyüşçülər bilir. Bu nə oyundu dedim, qurmusuz? Mən bilmirəm. Bunu yığışdırın belə şeyləri. Bax, belə də cavab verdim acizasına. Deyib, bax, belə əlimi attım arxaya. Əllərimi attım ki, yəni gəlin götürüm. Qurban bəy, dediklərim mənim ömürlük həyatımda travma edən bu gündə, nə bilim, bilməm necə ifadə edim o anları. O andan mənim dediklərim başladı. Görəcəklərim, bir Azərbaycan zabiti kimi, bir Azərbaycanın torpağı üçün, vətən üçün yetişən, evin bir oğlu kimi, vətənə əmanət edən bir zabit kimi, nə bilim? Mənim başıma çox müsəbbətlər açılıb, yəni, bilmirəm, bilirsiniz, xəbəriniz yox, deyərəm ki, orada ən ağır işgəncələr mənə olunub. Bugün mənim bütün bədənim, başım, üzdə görünən, bax bu, burnumun üstündən belə hər yerim travma. Yəni, iki deyib, müalicə aldım. Uşaqlar hamısı danışa, bizdəkilər hamı deyibdir ki, o işgəncə prosesində ən dəhşətli işgəncələri sizə veriblər. Deyiblər bu barədə. Bəli. Demək olar, işgəncələr orada günlərə bölünürdü. Yəni, başlanğıc, danışmadı, ondan sonra biraz ağır, danışmadı, ondan sonra biraz ağır, bizə ağır. Yəni, hər gün bir otağa süründüyüm təqribi yadımdadır. Yəni, bu otaqda danışmadısa sürünürdüm. Çünki o deyilən işgəncə alətləri hər otaqların özündə idi. Onu daşımırdılar sağa-sola. Ora bizləri əşya kimi daşıyırdılar. Başa düşdünüzmü? Düzü 3 ya 4 gün, günü də bilmirik. Çünki gözüm bağlı, əlim bağlı, ayağım bağlı. Amma kimlərin ən çox işgəncə verdiyini, yəni bugün mənim bədənimdə, başımda, üzümdə, sifətimdə olan bu şıramların ən çoxunu mənə edib dediyim Gizir Cümşüd Qurbanov. Mən o insanın özünə də dedim üzləşmədə ki, yəni mən səni heç vaxt bağışlamayacağım. Nə baxsa bu məsələni həll eləyəcəyik. Cavabın yəni olacaq. Və orada da rastlaşdığım bir-iki məqamlar olub. Onu da sizə deyim, qoy, hamı bilsin onu da. Rəhmətli polkovnik leytenant Salih Qafarov. Allah rəhmət eləsin. Ehtiyata buraxılmışdı, pensiyasına buraxılmışdı. Günün birində məni təzəcə döyüblər, yenə gəlirlər 3 saat, 4 saat da belə ən azda məni döyəndə 7-8 nəfər döyülmüş. Ki, deməlisən, ya biz deyəni denən, 3 dənə də bilirsiniz orada tələb olub, ad ver, mən kapitanamsa, mənlə mayor adı istənilib. Ya ad verəsən, ya hədiyəsən ki, erməni işləyirsən, ya da ki, öləsən. Bu üçündən birini seç. Yəni, tələblər bu olub, başqa heç bir tələb olmuyor burada. Qurban bəy, təzəcə döyüblər, artıq ikinci ya üçüncü otaqdayım deyən artıq üçüncü günüdür. Üz istəyirəm, üz istəyirəm, Elmar bəy, söz yaddan çıxartmayın. Bu bir
ay yarım iki ay bundan qabaq bizdən danışanda da bu şeyi mənə dediniz, amma bayaq da dediniz. Bunu istəyirəm biraz izah eləyəsiniz, xalq başa düşsün. Dediniz ki, orada işgəncə otaqları və növləri günlərə bölünmüşdür. Nə deməkdir günlərə bölünmə? Onu bir izah eləyin ki, xalq bilsin. Sonra sizdən başqa mənə izah eləyən olmayıb dünyaya qədər. Qurban bəy, məsələn bu adam təzə gətirilir. Düzdür mü? Bunlar istəyir ki, sən bunlarla razılaşasan. Yəni bunlar da heç vaxt, üzr istəyirəm, istəməz ki, bizləri kənara hansısa bir izlə buraxsın. Birinci günün döyülüşü məsəl üçün, şlanqla, dəmirlə, yüngül. Ki elə burada danışırsa, da bunu bir dağıtmayaq da, bildiniz nətər, danışdıraq. O alınmırsa, süründü məsələn, saldılar ikinci otağa. İkinci otaqda artıq işgəncə növləri dəyişir. Artıq səni troslarla döyürlər, artıq nə bilim, vurulan zərbələr baxırsan ki, tam fərqlidir. Uca məsəl üçün ayaqlara vururlarsa, indi orqanlarına vururlar, başına vururlar. Bildiniz mi necə? Yəni, otaqlarda artıq hər şey fərqli idi. Hər otaq biri-biri kimi deyildi. Yəni, burada danışmayıbsa, bu danışmır. Keçirdi ondan ağır işgəncə növünə. Suda boğmalar başlayır. Orada danışmadısa, keçirdi tok verilmələr başlayır. Bildiniz nə demək istəyirəm? Bax, bu idi məsələ, Qurban bəy. Aydın, davam edin. Həm də təqribi yadımda qalan, yəni olanlar ya 2 ya 3 gün mən özümdə olmuşam. Bu gün də yəni yadımda qalan onlardı. Ondan sonra heç nə yadımda qalmayıb mənim. Salih Qafarovla bağlısə deyirdiniz. Hə, Salih Qafarov təzə döyülmüşdüm. Gətirdilər otağın ikincinə sürdülər, qoydular. Yəni üzr istəyirəm. Xalqından da üzr istəyirəm. Biz orada tam lüt vəziyyətdə olmuşuq. Əlimiz, ayağımız, gözümüz bağlı olub. Bu an otağa elə bilin ki, bir meşox tulladılar. Yəni bax belə bir pola nəsə düşürük. Bax belə bir səs gəldi. Və otaqda tam sakitlik çökdü, baxdım ki, bir insan ağlayır. Bir kişi ağlamağıdır, yəni hönkür-hönkür ağlayır. Və öz-özünə deyir ki, Salih Qafarov ağlayaqla da, yəni o səs heç var, mən onu da bilmərəm. Deyir ki, bax, eləməmişəm, niyə mən öldürürlər, niyə mən öldürürlər? Mən bunu səsindən tanıdım. Ki, bu, yenə deyirəm, Tərtərdə də xidmət etmişik. Mən o təzə hərbi hissəyə ki, getmişəm, orada da tabur komandiri kimi xidmət edib. Düzdür, ixtisasımız fərqli olsa da, amma insandır, zabitdir, tabur komandiri tanımışam. Mən bunu tanıdım. Hətta öz-özümə fikirləşdim, axı ki, bu iki ay bundan öncə təxris olundu, bu getdi pensiya, bu burada nə gəzir deyə. Amma gördüm, otaqdan səs gəlmir. Mən sakitcə, Qurban bəy, söndüm, üzümü söndərdim. Və çox zamanda mən, bax, bu otaqlara zada məni sürüyüb keçirəndə, gözümdəkini istəyirdim ki, salam aşağı, mən insanları görməyə çalışırdım. Yəni, fakt bu işləri bizə kimlər eləyir, kimlər rəhbərliyə eləyir. Çünki girən rəhbərlər danışmırdı. Onlar əllə, ayaqla işarə verirdi. Mən onu seyirdim. Bunlar oldu deyirdi, amma o deyən sözləri eşitmirdik. Yəni, o əmirləri sırf kimlər verir, biz bilməməyimiz üçün hər bir yola əl atırdılar. Amma mən, demək olar ki, orada ən çox cəzalan biri mən idim. Mənə də ən çox irad tutulan birisiz nə olub? Hikmət Həsənov hər məni görəndə deyirdi, bunun gözü niyə çıxdı? Yəni, istər-istəməz o gözümdəkini sala bilirdim aşağı. O polaza da sürtüb açırdım ki, mən görüm sırf bu işlərdə kimlərdir bizə nəzarət edən, kimlərdir əmirləri verən, kimlərdir bu işləri törədən. Yenə də gözüm bir balaca alt hissəsini elə bir qaldırmışam üstünə gözümdəkini. Başımı qaldırdım altdan baxanda, gördüm Salih Qafarov, bax, belə elə bir çömərmiş yeri oturmuş vəziyyətdə, dizləri qatdaq vəziyyətdə, əlləri də dizlərinə bağlanmış vəziyyətdə. Gözü bağlı, amma bütün bədəni demək olar ki, qapqara idi artıq. Məndə o göyərmişdi, mən artıq qaralma gedirdim məndə. Yəni, insan göyər, sonra oca qaralırdı. Mən buradan Salih Qafarovun həyat yoldaşından və anasından üzr istəyirəm. Mən bilirəm ki, onlar da dinləyəcəklər, bizi bağışlasınlar. Bu deyilməlidir ki, bütün bunlar hamısı gələcəkdə məhkəmələrdə araşdırılacaq və hüquqi qiymətini alacaq. Ona görə də mən Salih Qafarovun həyat yoldaşından və barlarından, anasından dönə-dönə üzr istəyirəm. Davam edin. Qurban bəy, deməli, mən bunu səsindən tanıdığım üçün, həm də görüb tanıyandan sonra şeylə budur. Dedim, Salih, necəsən? Bu sözü dedim. Deyəndə, hünkür ağlaya-ağla dedi, kimdir? Dedim, mənəm, Elmar Allahverdiyev. Dedi, Elmar, məni öldürürlər. Dözə bilmirəm. Amma danışdım, suda boğurlar. O da mənim, dünəni gün mənim başıma gəlib. Bəli, boşqaya salmaq, nə bilim, yüzə əski qoyub su tökmək, litrlə suyu çizdirirdilər, sonra elə üzr istəyirəm, qusdururdular. Nəsə, başımıza çox oynasıblar. Mən buna qayıtdım, dedim ki, düşünmədən, dedim ki, kişisən, döz. Yəni, mən də bu işin içindəyəm. Mən bilirəm artıq nə suallar verilib elə buna da. Bu qayıt dedi ki, mən artıq dözənmədim, danışdım. Siz demə, bizim yanımızda xəlvət durublar. Mən gözümün altından baxıram bu insanı görürəm, amma bu istiqamətdə olanı görmürəm.
siz demə arxamda durublar. Dedi danışdım deyəndə dedim nəyə danışdın? Deyir nə dedilərsə onu dedim. Üzr istəyirəm, mən onu da artıq buna layiq söz dedim ona. Azladım. Mən bilməzdim axı onu qətlə yetirəcəklər. Dedim bir də ki kişi etmədiyi şeyi deməz. Mən bu sözü deyəndə bax bu burnumun üstünün şıramı orada mən burnuma təpikdi. Təpiyi vuran kimi mən dərhal söndüm divar tərəfə. Bildiyim ki otaqdadılar. Bunlar cümdülər yenə Salih Qafarovun üstünə. Danış. Və Salih Qafarov orada bir Məlik Məmməd nağılı danışdırdılar ona. Səngərdə gedirmiş. Nəmrad Estansiyada güya erməni bununla əlaqə çıxıb. Harasa çağırıb. Gedib. Razılaşıb. Üzr istəyirəm. İşini görüblər. Cibinə pul qoyublar. Da belə bilirsiniz. Nə bilim. Uşaq oyunu sanki. Amma Salih bilirsiniz. Mən nə bilim. Hər insanın öz iradəsi var, özümü var. Nəysə. Və bu Salihdən sonra düşdülər mənim üstümə ki, gördün, danışır, sən də danış. Canın qutarsın, yoxsa öləsin. Onda anladım ki, bunlar niyə mənim yanımda bu insanı gətirib danışdırdılar. Mənə bu dərs oldu. Yenə də ondan sonra Salihdən sonra tanımadığım yenə neçə nəfərləri mənim yanımda danışdırdılar, amma düzü tanımıram, yadıma düşmür. Bax o Salihi oradan aparandan dəqiqə mi keçdi, saat mi keçdi, valla vaxtı dəqiq təyin edə bilmirik. Amma bir bildiyim o idi ki, haray düşdü ki, Salih öldürüldü. Bax belə bir söz, adını qoydular ki, pəncərədən hoppandı. Nəsə, inşallah haqq yerini tutanda əsl həqiqət üzə çıxar, necə olub, nətər olub. Qurban bəy, bunlar artıq... Üz istəyirəm, Elmar bəy, bunu deyim tamaşaçılar da bilsin, xalq bilsin. Salih Qafarovun yüksək mərtəbədən atırıb öldürülməsini gözü ilə görən adam var. Bizim efirdə bu vədə ifadə verib ki, mənim gözümün qabağında onu sürürdülər pəncərənin qabağına, götürüb əlini ayağını atdılar. Görən var onu. Davam edin. Qurban bəy, yəni özümdə olduğum müddət, yəni bunları deyə bilərəm ki, yadımda qalan, artıq bilirdim ki, baxmayın, orqanizmdir, düzdür, uzun illər idmanla məşğul olmuşam, canım sağlamdı. Amma bilirdim ki, artıq tükənirəm, enerjim tükənir. Ac, susuz, çox iyrəncliklər və son yadımda qalan artıq bunlar keçdi bizlərə mənəvi hücumlar etməyə. Yəni, mən bir zabit kimi, Azərbaycan, yenə deyirəm, Respublikasının silahlı qüvvələrinin bir kəşfiyyatçı kapitanı kimi başıma batinka ilə çıxmalar, başıma batinka ilə vurmalar, təhqirlər, üzr istəyirəm, neçə nəfərləri gözüm qabağında düzdür, tanımıram. Tulkaları yeritmələr, nəsə, böyük bir şeylər və bu işi mənə belə cəhd edəndə mən bunları söydüm. Çox ağır bir söz dedim və kişiyə yaraşmayan bir şərəfsizliyi adlandırdım. Deyəndə, bunlar həmən o canımda dəfələrlə bütün bədənimi demək olar yandıran o həmən o toku gətirdilər. Çox-çox özür istəyirəm hər kəsdən, mənim cinsiyyət orqanıma qoşdular, nə bilim, dişimə verdilər, boğazıma verdilər. Ondan sonra heç nə yadıma gəlmir. Mən o ağrılardan sonra artıq düşmüşəm, özümü təmiz itirmişəm, koma vəziyyətinə düşmüşəm. Koma vəziyyətində hətta mənə çatan məlumat, həkim nəbzimi yoxlayıb, deyib onsuz da öləcək. Deyiləndə dərhal mən oradan çıxarılmışam. Birinci növbədə Ağdamda yerləşən hospitala göndərilmişəm, ora qəbul etməyib. Sonra Gəncəyə göndərilmişəm, Gəncə qəbul etməyib. Sonra Bakıya göndərilmişəm, Bakıda bir neçə... Eşidirsiniz məni? Normal, normal, davam ediniz. Bakıda bir neçə gündən sonra mən koma vəziyyətindən ayrılmışam. Koma vəziyyətindən ayrılandan sonra baxdım ki, kravata da yenə bağlı vəziyyətdədir, əlim, ayağım, onsuz da üzr istəyirəm, oturaqlı vəziyyətdə dura bilməyən adam əlin, ayağın bağlanması, güya mən durub harasa qaçası yanmı? Yəni, amma canımda böyük fəsadların olduğunu artıq hiss edirdim. Çünki nəfəsimdə artıq gərilmələr başlamışdı, ciyərlərim ağrıyırdı, sinəm çıxılırdı. Bundan sonra bunlar eşlər ki... Elmar bəy, üzr istəyirəm. Axırınız dəfə sizə ayın hissəsində bu işgəncəni verdilər. Onu deyirəm, vallahi bilmirəm. Amma belə tarixi belə maraqlandım. Təqribən neçə gün çəkərdi? 8-i mən oradan çıxarılmışam. 4 gün. Mayın 8-də? Mayın 8-də... 8-nə qədər, sualımın məqsədi var. Bəli. Mayın 8-nə qədər generallardan Hikmət Həsənov,
generallardan Hikmət Həsənov, hərbi prokurorluqdan kimlərisə gördünüz mü orada yoxsa yox? Ayın 8-də kimi əlbəttə. Mən hələ bir iki dəfə orada mən sakit durmurdum. Mən o gələnə gedənə kim ki danışırdı deyirdim ki, yəni aparın məni generalın yanına. Aparın görün bu nə vəziyyətdir. Niyə bunlar baş verir? Mən etməmişəm bunu. Mən necə deyə bilərəm? Hə. Mən iki dəfə orada generalın yanına aparıldım. Hikmət Həsənovun. O qanlı-qanlı vəziyyətim o durumda. Yani. Məni sürüyə-sürüyə çoxdular Hikmət Həsənovun qəbuluna. Ki nəsə sözü var sizə. Hətta birində allatdım ki, mən ona deyəcəm. Təsəvvür edirsiniz? Yox, bilmədi ki, Hikmət Həsənovun birində nə var, nə yox onsuzdur? Artıq, mən ona deyəcəm. Birində artıq görürdüm ki, aparmırlar, elə ancaq döyürlər. Aparıb saldılar, yəni dedim. Dedim ki, yəni qutar bunu, mən bunu etməmişəm. Mən komandirmədə sadiq komandir olmuşam. Siz korpus komandirmədə sadiq oğul olmuşam. Mən haqqı demişəm həmişə. Elmar bəy, məsələ, bunları niyə soruşuram, bilirsiniz? Bu İqbal Ağazadə adlı bir nəfər var da Azərbaycanda, dırnaqarası siyasətçi. Bu adam iddia eləyib ki, dəfələrlə, görüm onu tapsam, mən sizə göstərirəm bir dəqiqə. Atmışam o fragmentə, bəli. Xahiş edirəm, bir dənə baxın. Məlumat və bizim araşdırmamızın nəticəsində prosesi bulduranlardan və istintaqın alınması və geri verilməsi, həm də daxil tədqiqat dayandırılmasında belə Xanlar Vəliyevində bu və ya digər şəkildə rol olub, yəni müsbət rol olub. O cümlədən Hikmət istiqamətində. Bəli, Hikmət. Birinci Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanunsuzluqlarla bağlı. Eşitdiniz də? Bəli, bəli. Deməli, bu adam deyir ki, əslində baxsa Hikmət Həsənov işkəncənin qarşısını alıb. Amma siz deyirsiniz ki, mənə şəxsən işkəncəni verən özüdür. Özüdür, bəli. Buyurun. Olmuşam, iki dəfə də demirəm, orada oldum, onun qəbulunda oldum. Hətta dəfələrlə səsini eşitmişəm mən onun. Yəni, işkəncələrə özü çıxıb danışdı mı? Danışdıra bilmədiyisə hələ, davam eləyin. Məni bir-iki dəfə demirəm, göz açıq vəziyyətdə gördü, irad tutdu ki, bunun həmişə göz açıq olur. Başa sala bilmirsiniz, bunun normal. Təzdən tökülüblər, yenə döyüblər məni, əziblər məni. Bunlar mənim faktorial olan bir şeylərdir. Mən bunu ya belə ya elə danışmağın adı yoxdur. Nə görmüşəm, nə bilirəm, bunları mən xalqıma ilk öncə də Ali Baş Komandana çatdırıram. Bu da belə. Bakıda ailəndən sonra bilirsiniz niyə deyirəm 8-i? Çünki bildiyim qədər sənədlərdə 8-i artıq bu işgəncə yeri dəyişdirilib. Stansi Mingəçevir ərazisində köçürülüb. Sənədlərdə belə deyir. Bəli, mən son yəni yadıma gələn mənim, mən sonuncu dəfə mən oradan kənara çıxmamışam, mən orada olmuşam. İlk günü hara girmişəm, elə orada olmuşam. Məsələ budur. Ona görə deyirəm ki, elə 8-i deyəsən aparılmışam koma vəziyyətində. Ondan sonra ayın 11-i ya 12-si ayılmışam, Bakıda yenə məni, Bakı KPZ-sində yenə məni təsirlər, təziqlər, hər prokurorluğun həm midmansı bir müstəntiqi, Raf Atakişi, bilmirəm, Raf idi. Raf adında Palkon Leytinat bir idmansı. Nə qədər belə suallar ora bura, yəni mən iradəmdən dönmədim. Çünki yenə də deyirəm, mən bir şey fikirləşim, mən çoxdan çıxardım oradan. Bildiniz necə? Yəni gələcəkdə araşdırmada deyərdim ki, buna görə bunu dedim. Amma həqiqət budur. Amma bir şey ki, o adı özümə yaraşdıra bilmədim, Qurban bəy. Yəni bir kəşfiyyatçı ki, mən onu yaraşdıra bilmədim. Mən ona görə tam qətiyyətli yolumu tutdum artıq. Və o anda Qurban bəy, deyim, xalqım da bilsin, günün bir günü, yəni mənə orada çox bir variantlar gəldi. Yəni birinci gün qışqır bağırla, həm belə deyək, ona döymə demirəm, çünki mən nələr gördüyüm qarşısında onlar döymə deyildi. Heç nə idi mənim üçün onlar. İkinci günü, nə bilim, yemək verək, çimdirək, həkim çağıraq, hətta belə bir yolla... Hospitalda hələ, bu şeylər davam edir. KPZ-də, bəli, komadan ailəndən sonra, Bakı KPZ-sində, bəli. Bir dəqiqə. Hospitalda yoxsa Bakıda təzxanada? Hospital artıq məruzə etdi ki, bu komadan ayıldı. Axı, mən yarım çıxam, mən danışmamışam esinə. Dərhal qüvvələr gəldi, başı maskalı qüvvələr. Onları düzü tanımamışam. Mən bildiyim qədər artıq onlar tam başqa qüvvələr idi. Sizi hara apardılar hospitaldan? Götürdülər hospitaldan. Maşının bagaj hissəsində, əlim, gözüm, ayağım bağlı vəziyyətdə, məni Bakıda, çünki Papalin hospitalından ora məsafə nə qədər, uzağı 15-20 dəqiqəlik yolu idi. Sonradan bilmişəm ki, Bakı KPZ-sində də insanlar olub. Yəni, ona əsaslanıb deyirəm ki, demək ki, mən ora atılmışam. Bir dəqiq, Bakı KPZ-sində anlamadım. Bakı KPZ-si, bu hər polisin
nəzarətində olan bir yerdir. Bu, məsəl üçün, təhsil ocaqları, ailəvi məktəblərin axtarılması, cinayət törədən, dəcəllik eləyən hərbçilər, məsələn, sutka həbs verirlər. Bildim, bildim. Hərbçilər üçün nəzərdə tutulan iftihar həbs yeri, bildim. İkinci gündə, yəni dediyim, bu yollara əl atıldı, yenə də mümkünsüz olduğu bilinəndə, biraz otaqda qışqır-bağır düşdü və bu müstəntiq ifadəsində belə bir söz işlətdi ki, çünki içəri girən iki general oldu, düzü mən tanıyamadım bu generalları, bilmədim dəqiq, yəni görməmişdim mi deyim, ya, həm də ki gözlərimin çox 10 günə yaxın ucə bağlı olması, qurban bəy, göz açırdılar, göz belə su kimi axırdı, yəni insanı görürdüm, qaraltını görürdüm. Paltarı da görür. Amma üzünü simasını sən canlandıra bilmirdin. Sırf bu kimin sifətidir. Bunlar soruşdu ki, nə olub, niyə qışqırırsan bu polkovnik leytenanta? Başımın üstündə bir silahlı əsgər, zərəcət eləyib hazır silahı dirətdirib başıma. Belə məndən yəni, ifadə alır bu vəziyyətdə. Dedi, bu danışmayacaq. Dedi, bu ən böyük kursu bu keçib. Avropada keçib özdə. Cüa ermənilər keçib mənə kurs. Belə bir söz deyəndə mən yerdə uzanmış vəziyyətdə təsəvvürləyim, başımı belə qaldırdım, dedim ki, heç mənim şəxsiyyət vəsiqəm yoxdur axı. Hələ qaldı, mən xarici pasport alam, bir hələ bir Avropaya da gedəm. Bu nə vaxt olub? Deyəndə sən səsini kəs, danışma. Belə bir cavab qaytardı mənə. Və bu an bir nəfər içəri girdi. Artıq bu generallar deyəsən tərk etmişdi otağı. Məni qaldırdırıb oturtmuşdular. Bəli, o vurmuşdu məni, mən yıxılmışdım yerə. Məni qaldırdı, oturtmuşdu. Danışarsan sən bilmirsənsə biz nəsə deyəcəyik onu danışarsan, nə bilim belə deyirlər oradan, oradan belə. Baxdım ki, uca Bakını sırf buradakı məlumatlar idarə eləyir hərbiçilər arasından. Yəni Hikmət Həsənov mu deyim, hər kimisə təyin etdiyi məlumatlar, necə ki Əsədov Yusifi kimlər təyin eləyib, hansı məlumatlar öyrədilib ki, Elmarı bununla məhv edəcəyik. O məlumatlar Bakı ötürülür ki, bunları eləyib. Təlimatlandırırlar. Bəli, və Bakı məlumatlarında baxdım ki, deyirdim, heçsə Hikmət Həsənovun yanında olanda Əsədov Yusifin canlandırdığı mənə qarşı 5-6 ittiham bu dəfə fərqli-fərqli. Başqa, tam başqa ittihamlara çönür. Çünki onlar baxır, arxı səhifə yol veriblər. Çünki bu dediyi döyüş səhnələrində nəinki mənim zabitim, mənim yanında bütün şəxsiyyətim təsdiqləyəcək axı ki, ki mən döyüşdə Əsədov Yusifi biz görməmişik. Nəinki Elmar belə bir şey elədiyini o bilsin. Onlar üzə mənə qarşı, mən hər addımı atırdım, baxırdılar ki, mümkün deyil və vəziyyəti dəyişirdilər. Bunu demək istəyirəm. Amma insan bir insan idi. Əsədov Yusif, vəssalam. Qurban bəy, içəri girən daxil olan insan, Allah o insanın balasını saxlasın. Yəni, mən bunu heç həmişə demişəm, deyəcəm də. Bu insan qıraqdan belə baxdı vücuduma, qayıtdı, dedi ki, sən idmansısan. Başımdan belə işarə verdim ki, bəli. Və o zaman polkovnik leytenant olan adama dedi ki, bir dəqiqə bizi bağışlayın. Bu söz deyiləndə polkovnik leytenant da sakit vəziyyətdə durdu, çıxdı sölə. Mən onu da anladım ki, kimdirsə böyük bir adamdır və əskərə də qışqırdı ki, sən də tərk elə buranı. Əskər də çıxdı. Yaxınlaşdı öz-özünə də, yəni danışa-danışa ki, yəni belə bir oğullar, yəni bunlar baş verə bilər ki, bunlar neynir, bunlar nəyinləmək istəyir, nə demək istəyir? Bax, belə bir sözlərlə sual etdi, ailəm var mı? Dedim ki, 300 yaşlı körpəm var. Deyəndə bu artıq keçdi təhqirə bunları. Özür istəyirəm, bunlara nələr dedi. Sizin, ancaq sizin də, yəni sizin belə-belə, sizin belə-belə, indi kimləri tutub bilmirəm. Dedi, qulaq as, oğul dedi. Oğul deyəndə anladım ki, bu yaşlı adamdır. Yəni, hörmət naminə mən ilk dəfə idi ki, bu dediyim o günlər ərzində ilk dəfə yaxşı bir söz eşitdim. Yəni, özür istəyirəm, yəni hörmətə layiq söz. Anladınız mı nə demək istəyirəm? Ancaq biz nədəftar söhüşlə olub, təhqirlə olub, alçalmayla olub. Dedi, oğul, sənin yolun ya bunlarla razılaşmaqdır, ya da ölüm. Amma yazıqsan, bu cür oğulu, nə bilim. Dedi, sən bizimkilərlə səmimi ol çalış. Mən çıxan kimini mərcə edəcəm bizimkilərə. Səni bacardığımız qədər onların əlindən biz çıxartmalıyıq. Yəndə mən qayıtdım, dedim ki, mən Ali Başkomandandan görüşən zabitəm. Dedi, nə vaxt? Dedim, döyüşdən sonra təltif edib məni. Özüm bilə-bilə dedim bunları ki, yəni, bunlar uca prezidentdən də yanı çəkinmirlərmi? Dedi, sən o? Dedim, bəli, mənim. Dedi, oldu, başa düşdüm. Amma dediyim kimi, həqiqət nədir, onu biz bilməliyik, əsas biz. Dedim, oldu. Amma sizə tam səmimi deyim,
bu danışıq fonu mu deyim, bu danışıq, yəni bu suallar mı deyim, ilk öncə mənim dövlət təhsil xidmətinin əməkdaşı olması kimi məndə şübhələr yaratdı bu adamın. Çöl həyatından xəbərimiz yoxdur, o heç. Çöldə artıq nə danışırlar deyirsiniz, hansı adlar çəkisi qurumların bizcə bəyanatı ilə cavabı araşdırır. Sizə bir dənə də sual verim Elmar bəy. Bu müddət ərzində valideynləriniz nəsə görüş verdilərmi ki, sizə vəkil tutsunlar? Ki, Qurban bəy. Sualımı diqqətdən dinləyin. Sualımı əvvəl dinləyin, sonra cavab verin, tələsməyin. Bəli. Sual belədir. Valideynlərinizlə sizə görüş verdilərmi? Həyat yoldaşınızla, ananızla, Hicran xanımla, yaxın qohumunuzla ki, sizə vəkil tutsunlar? İki, sizin özünüzə vəkil təklif edildimi? Üç, siz ümumiyyətlə bu müddət ərzində vəkillə təmin edilmişdinizmi? Qurban bəy, yəni orada bugün real zərər çəkənlər ki, çıxırır, hər kəs öz başına gələn danışır ki, birinci növbədə insanların çoxunu qəfil, yəni oğurlanma səhnəsi kimi ya evindən, ya xidmət yerindən, ya xidmətlə əlaqədar alladıb başqa adından çağırılıb, qəfil götürülüblər. O cümlədən də mən, fərqi nədir? Xidmətlə əlaqələndirib, çağırıb, gedmişəm, bu adından məni götürüb. Qaldı bu anlarda vəkil, xeyr, ora heç bir nə vəkil ya kimsə bizim nə halımızla, nə bizim vəziyyətimizlə, durumumuzla, başımıza gələnlərlə bağlı heç kimin xəbəri olmuyor. Üçüncü isə məni bu vəziyyətdə artıq, yəni bunlar birinci gündən insanın vəziyyəti, səhhətini üzr istəyən darmadağın dağıdır. Bunu hansısa bir valideynin qarşısına, hayaqda hansısa bir vəkilin çıxarma halında məncə əmələ gəlməzdir. Heç kimi edə bilməzdilər bunu. Və Qurban bəy bu sözləri dedi. Otaqdan çıxanda da belə bir söz işlətdi ki, əgər sorsalar, deyərsən ki, siz verdiyi sualları verirdi. Dedim ki, oldu. Dedi və o adam çıxdı otaqdan. Dərhal həmən polkovnik leytenant müstəntiq içəri daxil oldu, həmən əskər silahlı daxil oldu, belə ciddi şəkildə sordu ki, nə soruşurdu bayaqçı adam? Dedim ki, elə siz verən sualları verirdi. Sən nə cavab verdin? Dedim, sizə verdiyim cavabları verdi. Qısa konkret. Qayıtı ki, yox, sən düzələn deyilsən, səni yenidən qaytarıq biz o istiqamətə. Səni get, yaxşı başa salsınlar. Biz onda mən özünə də hətta orada dedim ki, mən bir də işkəncə olunsam birincisi yaşamayacam, ikincisi də artıq mən yolumu seçmişəm. Yəni birincisi bu ağrılardan qurtarmaq üçün, ikinci də ki, dedim axı etmədiyim şeyi mən deməyəcəm. Və səhər tezdən məni stansiya Mingəçevirə köçürülən, bax bu dəstə, bu işkəncə, məni birbaşa lüt vəziyyətində, zil markalı maşın içində, o istidə mən apardılar, 7 saada getdik çatdıq biz ora. 7 saada. Hara? Maşın yolda sındı, maşın nə bilim nə oldu, nələr köhnə bir markada sabit etmişim. Eşitmədim sizi. Sizi təzdən hara apardılar? Stansiya Mingəçevirə. Bakıda bir də qaytardılar ora. Bəli, işgəncə olunan yerə. Mən maşından saldıran kimi artıq yanaşıb danışılan şəxslər, yəni bu maskalılar səslərindən tutdum ki, bunlar tam başqa artıq qüvvələrdir. Sonra da bilmişəm, yəni sualtı təyinatlar ki, olub Bakıda, bunlar cəlb olunub ora bir qrup, yəni bu heyətdir. Məni sürüyərək, yəni ayağımız hara dəyirdi, ona uyğun danışırıq ki, məsələn, ora torpaqlıq yerisə ya badval idi, ya istifadə olunmayan bir otaq idi. Mən yer amma torpaq idi, torpaq. Otusturdular ora, ona kimi mənə nə su, nə çörək, heç nə verilməyib. Üzr istəyirəm, adi o ağızda olan su ifrazı belə yox idi. Dodaqlarım artıq şişmişdi, çatlamışdı, burnum şişmişdi. Mən yəni öz gələcəyi yaşayacağımı, mən and olsun Allaha, özüm inanmırdım ki, yəni yaşayaram, yəni həyata mən yenidən qayıdaram. Mən ona inanmırdım. Yəni o anımı gözləyirdim ki, Allah Taala nə vaxt buyurubsa o anda canımı tapşırım, gedim bircə. Və bu anda içəri girənlər bir-birinə sual verdi ki, bu yekə kimdir, bu yekə kimdir deyəndə, hətta bunlar deyirdi ki, bəli, o kəşfiyyat komandiri də indi gətirdilər. Gördüm, deyirlər ki, hə, axşam bunun toyudur. Bax, belə bir sözlər oldu orada. Nəsə, mən artıq səbirlə gözləyirdim ki, görək başıma nə iş gələcək. Amma dünən mənimlə olan söhbətlər, nəsə onlara çox ümidliydim, Qurban bəy. Bilmirəm nədənsə, Allah elə bil, sanki məni onlara bağlayırdı o kişinin o sözlərini, o insanın. Və bir anda qəfil girdilər ki, Flankəsov Allah verdiyev hanı, dedilər, hə, bura gəl, təzə gəlib. Dedilər, gətirin. Gətirin deyəndə, Qurban bəy, elə bildim, işkəncə aparırlar. Və sürüyə-sürüyə məni götürdülər, yerdən qaldırdılar. Bir otağa aparıb salanda, ayağım yerə deyəndə, hiss elədim ki,
yer park etdi. Yəni, bura döyülmə yerinə oxşamır. Və bir qalın səs gəldi ki, otusturun, gözünü daçın, əllərini daçın, ayaqlarını daçın. Və əlimi gözümü ayağıma çanda otağa baxdım ki, otaqda ardasa bir 30-40 nəfərə yaxın adam var. Yəni, formalarda fərqli var idi. Bu da artıq prokurorluğun formaları idi. Hətta sonradan bilmişəm ki, orada bəli, əks kəşfiyyatımızın nümayəndələri belə olub, o insanlar olub. Mənə başladılar, ey, ta uşaqlığımdan, Qurban bəy, 14 yaşımdan hərbidə yetişməyim, necə olmağım, hər bir şeyi sorğu-sual aparılmağa. Və bir sual hiss elədim ki, 10 dəfə, 15 dəfə də verilirdi, amma baxdılar ki, düz adam, danışan adam heç vaxt çaşmır. Və sonda qəfil bir nəfər dedi, bəs maşından çıxan qumbara kimindi? Deyəndə, mənim öz maşınım həmən günü bir yanacaq doldurma məntəqəsində saxlamışdım. Açar da cibimdə idi, paltarağımı da bunlar cırvəyindən çıxarıb. Demək ki, maşın da onlardadır. Deyəndə bu sual belə anidən oldu. Yəni, mənə ağlım, çünki burada vətənə xəyanətdən bunlar mənə ittiham eləməyə çalışır. Bir yandan maşından çıxan qumbara kim deyəndə, dedim ki, mənim deyil. O sual verən kim idi? O sual verən, bəli, o dünənki insanın səsini oxşuyurdu. Dedim, mənə girdi ki, belə ol, amma bizimkilərlə səmimi olarsan bu söz. O insanın səsini oxşatdım mən onu. Bu hə dedikcə mən yox dedim, yəni artıq tərs tərəfim tutub, bunu artıq silaha da razı deyiləm, təsəvvür eləyin. Ki, neyini silin, yəni mən bunu etməmişim. Və birdən mənim elə bir qulaq pıçılısı ilə mənə qayıtdı ki, nə deyirəm, onu et. Belə bir söz deyildi. Yəni də, yenə də təsəvvür mən ona qulaq asmadım. Bir də sual verirəm. Maşından çıxan silah kimindir dedim. Deyəndə dedim mənim deyil. Dedi, bəs yazsaq qol çəkməlisən ki, sən burdan aparaq. Mənə söz atır. Elə bir anda ayıldım ki, bu mənə yol göstərir. Sən burdan çıxmalısan birinci növbədə. Qurban bəy, bir anda elə bil dedim ki, mən ifadələrini yazın qol çəkim. Yəni, o ittihama. Dedilər ki, yazaq, problem yoxdur. Yazdılar, mən ifadəmdə bildirirəm ki, yəni Elmarın bu işdən xəbəri yoxdur. Qeyd elədilər, gətirdilər ki, oxu, əlimə aldım vərəqi, dedi qol çək, dedim, yox, mən oxumalıyam. Yenə də amma öz şübhə yerimi, yəni kəşfiyyata uyğun, mən dəqiq bilmədiyim şeyə əl atmıram. Dedi qol çək, dedim, oxumalıyam. Dedi, al oxu, əlimə aldım, dedim kimi, gözlərim yaxşı görmür. Ha, yaxınlaşdırdım, gördüm, yox, mən vərəqi görmürəm. Dedi, mən bunu oxuya bilmirəm. Dedi, onda bunu gətirən artıq başqa müstəntiq, o çap eləyib gətirən adamdır kompüterdə. Dedi, onda qoy mən oxuyum. Dedim, yox, sən də oxuma. Dedi, bəs kim oxusun? Başıma, burada da başımda silahlı adam durub. Bu artıq satın üzvüdür. Bir anda qərar verdim ki, verin bu oxusun. Yəni, bu bunun sahəsi deyil. Bu nə qədər də bacarsa, bu vərəqdən başqa şey oxuya bilməz. Nədir, onu oxuyacaq. Mən onu oxudurdum. Dəqiq ucə bildim ki, artıq vərəqdə həqiqətən qumbara ilə bağlı yazılıb. Mən buna qol çəkmişdim ki, Qurban bəy. Yəni, mən sonradan bilmişəm. Deməli, bu tarix olub ayın 13 may, gecə saat 1. Deməli, 9 gündən sonra da sizi 4-də tutub saxladılar, intensiv işgəncə verdilər, 9 gündən sonra məhkəməyə, bəli. Gecə saat 1-də olduğum həmin otağa qəfil hakim paltarında bir nəfər şəxs və onun dalında bir yaşlı adam vəkil qismində içəri daxil oldu. İçəri daxil olan kimi dərhal bunlar bu silahla bağlı ittihamı səsləndirdilər. Heç mənə sual edən olmadı ki, yəni sənin maşında xəbərin var ya yox, razısan, razı deyil, heç nə deyən olmadı. Bu tapılıb, bu tapılıb, elə vəkil də nə dedilər? Dedilər, hə, bəli, bəli, belə bir cavablar verdi. Və 3 ay qəti həbs imkan tədbiri maddə 228.1 ilə şübhəli bilindiyi üçün götürülsün. Götürülsün deyən kimi həmən bu qüvvələr, Qurban bəy, səhəri daxil olduq ki, aparırıq Bakıya. Bakıya o anda hiss elədim ki, burada vəziyyət dəyişdi. Bakıya sizə niyə aparırdı ki, Bakıya? Bilmədim. Gedirik Bakıya. Getməlidir Bakıya. Hətta bax belə sözlər. Deməli, silah məsələsini boynunuza götürəndən sonra Bakıya yolunuz açıldı. Boynuma götürməyəm. Yəni, hə, qol çəkdiyim üçün, ifadəmdə etiraz etsən də, yəni qol çəkib, sənə də ilk, axırı ki, qol çəkdiyim üçün, belə deyək, bunlara imza lazım idi bugünə kimi. Yəni, çəkdiyim üçün dərhal artıq mən getməliyəm Bakıya. Və çöldə söz-söhbət düşdü ki, yox, bugün qalsın, sabah gedər, gecdir. Hətta belə, güya qeydimə qalırlarmış kimi belə bir səsləndi. Gördüm, yox, bu insanlar tam olaraq
öz sözlərini deyirəm və biri orada belə bir söz işlətdi ki, Ali Baş Komandanın əmridir, getməlidir. Bax, bu sözü mən eşitdim Qurban bəy. Bunu da gəlib deyəcəm, həqiqətən də bu öz faktını necə tapıb. Və mən çıxarıldım, ilk dəfə insani münasibət gördüm. Mən tibbi yardım maşınında normal bir yerə uzadıldım, dərhal sistemlər qoşuldu, dərhal ürəyim nəzarət altına götürüldü. Mən artıq 9 gündür mən aç susuz o vəziyyətdə döyülmüşəm, komada qalmışam. Yəni yarımcan idim də belə deyək. Tez bir müddətdə Bakıya çatdırıldım. 5-6 gün yəni vəkilmə deyilmişdi bu sözlər. Ki vəziyyət yaxşı olmayıb, orada da halım pisləşib, can vermiş halda olmuşam. Sonu mən ayıldım ki, həqiqətən Dövlət Təhlükəsizlik Xidmətinin qospitalındayım. Yanımda güclü mühafizə təmin olunub. Heç bir kənar şəxs, heç bir kənar qüvvə, heç bir ay bu prokurorluq, ay bu filan kəs mənim yanıma buraxılmayıb. Hətta olub ki, öz işçiləri səri şübhəli qismində girəndə, yəni mən başıma gəlib gördüyümü deyim sizə, hətta onu belə saxladıb, həmən iynənin nə olduğunu, kim təyin etdiyini, kim vurduğunu belə sənədi yoxlanılıb. Halbuki öz həkimləridir, təsəvvür edin. Ondan sonra icazə verilib. Və Qurban bəy, mən bu insanların əli ilə sağlam həyata qayıtdım, sağlamlığıma qovuşdum. Üzr istəyirəm, orada da sizə vəkil verdilər, yoxsa yox? Xeyr, heç bir vəkil olmadı. Deməli, əvvəldən axıra qədər sizin vəkiliniz olmayıb, eləmi? Yox, mənə vəkil təyin olundu, artıq qospitaldan çıxıb Dövlət Təhlükəsizlik Xidmətinin müvəqqət saxlama mərkəzinə gətiriləndən sonra orada artıq dövlət tərəfindən mənə vəkil ayrıldı, Rəşad Cəbrayılov. Gənc bir oğlandı. Amma belə də deyim, Qurban bəy özü də zaman gələr etiraf eləyər hər şeyi. Çünki mən onda da dürüstlüyü, mərdliyi gördüm o insanda. Rəşad Cəbrayılov yəni məni necə tanıtmışdılarsa bir vətən xaini kimi, prokurorluq. Şəxsən Rəşad Cəbrayılov bir neçə dəfə mənim haqqımda ərizə verib ki, mən o insanı müdafiə etmək istəmirəm. Vəkil ərizə verib. Bəli. Vəkil ərizə verib ki, müdafiə etmək istəmirəm. Bəli, mən vətən xaini müdafiə etmək istəmirəm. Bu nə təvəkküldür? Qurban bəy, sırf bunlar, məsələn, iş verir, məcburdur, bunun vəkil olmalıdır. Yəni, bu say bilirsiniz də, nə qədər insandan say olub orada. Vəkil olmalısan, amma bil. Yəni, bu maddələri eləyib, hələ qoya bilməmişik, amma qoyacaq, sübutlar var, farklar var, inandırıblar. Yox, hələ, icazə verir, Elmar bəy, mənə diqqətlə mənə qulaq asın. Həsən vətənlər, dəyərli dostlar, çox xahiş edirəm, hamı diqqətlə qulaq asın mənə. Ola bilsin ki, kimsə vətən xainidir. O, vətənə xəyanətli iddiam olunur. Amma müttəhim kimi, onun da hüquqları var, müttəhim kimi. Və o hüquqlar mütləq qorunmalıdır. Heç bir vəkil bu vətənə xəyanət edib deyə, mən onu müdafiə etmirəm deyə bilməz. Əgər müqavirə bağlayıbsa və ya da təyinatlı vəkildirsə, yəni dövlət tərəfindən təyin olunubsa. Bu bir. İkincisi, mən bayaq sizə sual verdim. Birinci mərhələdən sizə Misal üçün, vəkil tutmaq üçün valideynlərinizlə, həyat yoldaşınızla, yaxın ailə üzvlərinizlə görüş verilibmi, dediniz, yox. Soruşdum ki, sizə vəkil təyin olunubmu, dediniz, yox. Və gəlib çıxmışsınız, ən axırda bir vəkil təyin edibdir, o da ərizə yazıbdır ki, mən bunu müdafiə eləmək istəmirəm. Bu məsələ ilə bağlı istəyirəm mən buradan fürsətdən istifadə edib, həm də xalqımıza bir hüquqi marifləndirmə dərsi keçək ki, İnsanlar bilsinlər ki, hansı hallarda mütləq vəkil olmalıdır. Yəni, müstəntiq məhkəmə deyə bilməz ki, yox. Diqqətlə quraq alsın, mən Cinayət Prosessual Məcəlləsinin 92.3-cü maddəsinin məzmununu hamınızın diqqətini çatdırıram. Bunu Azərbaycan vətəndaşı bilməlidir. Biz bəzən öz hüquqlarımızı bilmirik deyə, cahili, savadsızlıq deyə, Bu alçaqlar bizim başımıza belə oyunlar açırlar. Cinayət Prosessual Məcəlləsinin 92.3-cü maddəsinin belə deməz bunu. Cinayət prosesində müdafiəçinin iştirakı aşağıdakı hallarda təmin olunmalıdır. Oluna bilər yoxa, mütləq olunmalıdır. 1. Şübhəli və ya təqsirləndirən şəxs tələb etdikdə. Əgər adam tələb edirsə, mənə vəkil verin, mütləq ona vəkil verilməlidir. 2. Şübhəli və ya təqsirləndirilən şəxs görmə, eşitmə və nitq qabiliyyəti məhdud olduğuna, danışmaq, eşitmək, görmə funksiyalarında digər ciddi qüsura olduğuna, uzun sürən ağrı xəstəliyinə, habelə kəm ağıllığa,
aşkar əqli zəifliyə və ya digər qüsurlara görə müdafiə hüququnu müstəqil həyata keçirə bilmədikdə. 3. Cinayət təqibi üzrə icraat aparılan anda şübhəli və ya təqsirləndirilən şəxsdə ruhi xəstəliyin kəskinləşməsi və ya müvəqqəti ruhi pozuntu aşkar edildikdə. 4. Şübhəli və ya təqsirləndirilən şəxs cinayət mühakimə icraatına aparıldığı deyə bilmədikdə. 5. Şübhəli və ya təqsirləndirilən şəxs cinayət törədərkən yetkinlik yaşına çatmadıqda. 6. Təqsirləndirilən şəxs müddətli hərbi xidmət qulluqçusu olduqda. Hörmətli Elmar Allahverdiyev, siz müddətli hərbi xidmət qulluqçusu olmuşsunuz, yoxsa yox həmin vaxtda? Olmuşam, bəli. 92.3.6 hüququnuz pozulub. 7. Şübhəli və ya təqsirləndirilən şəxsə xüsusilə ağır cinayət törətməsi istinad edildikdə, hörmətli Elmar Abdullayev, sizi vətənə xəyanətdə ittiham edirdilər, yoxsa yox? Edirdilər, bəli. 92.3.7 maddədə nəzərdə tutulan hüquqlarınız pozulub. Sizə mütləq vəkil təyin etməlidirlər. Mütləq. Siz hətta istəməsəz də belə, onu bilin. 8. Şübhəli və ya təqsirləndirilən şəxs məcburi qaydada xüsusi tibb müəssisəsinə yerləşdirildikdə. Bu psixiatriyadan söhbət gedir. 9. Şübhəli və ya təqsirləndirilən şəxs tutulduqda və ya təqsirləndirilən şəxs haqqında qətimkan tədbir qismində həbs tətbiq edildikdə. 10. Cinayət təqibi cinayət məsuliyyətinə cəlb etmə müddətləri keçdikdən sonra həyata keçirildikdə. 11. Təqsirləndirilən şəxslərin qanuni mənafələri arasında ziddiyyət mövcuddursa, baxın, və onlardan birinin müdafiəçisi olduqda Elmar Allahverdiyevin üzünə Yusif Əsədov durursa, bunların arasında ziddiyyət var. Onun vəkili varsa, Elmarın da mütləq vəkili olmalıdır. Biz hələ bilmirik ki, Yusif Əsədovun da vəkili var, yoxsa olub-olmayıbdır. Amma bugünə qədər araşdırmalarımız göstərir ki, minlərlə əsgər və zabitı saxlayıblar, heç birinə əzizən vətənlər vəkil verilməyib, onların müdafiə hüququ təmin olunmayıbdır. 12. Cinayət təqibi cinayət qanunu ilə nəzərdə tutulmuş əməli anlaqsız vəziyyətdə törədən şəxs barəsində həyata keçirildikdə. 13. Şübhəli və ya təqsirləndirilən şəxsin fəaliyyət qabiliyyəti olmadıqda. 14. Ölmüş təqsirləndirilən şəxsin və ya cinayət qanunu ilə nəzərdə tutulmuş əməli törətmiş, lakin təqsirləndirilən şəxs qismində tanınandakı ölmüş şəxsin hüquqi varisi müəyyən edilmədikdə. Valide bacının oğlunu öldürüblər, amma onun hüquqi varisi var. Hüquqi varisini çağırıb deməyiblər ki, sənə vəkil lazımdır, yoxsa yox. Bu işi xitam elək, yoxsa yox. Baxın ha, valide bacının oğlu elçinlə bağlı da xitam qərarı qanunsuzdur. Və nəhayət 15-16. 15-ci bənd belədir ki, ölmüş təqsirləndirilən şəxsin və ya cinayət qanunu nəzərdə tutulmuş əməliyyat törətmiş, lakin təqsirləndirilən şəxs kimi tanınandakı ölmüş şəxsin yaxın qohumu bu məcəllənin 106-1.400 maddəsində nəzərdə tutulmuş müddət ərzində onun hüquqi varis qismində tanınması barədə müvafiq istəyini bildirmədikdə. Deyək ki, elçin şəhid olub, amma onun yaxınları istəmirlər kimsə hüquqi varisi olsun. Qanunda nəzərdə tutulan qaydada tələb eləmirlər. Mütləq belə adama da vəkil təyin olunmalıdır. Və nəhayət 16-cı məhkəmə baxışı bu məsələdə nəzərdə tutulmuş hallarda təqsirləndirilən şəxsin iştirakı olmadan keçirildikdə. 16 halda əzizən vətənlər vəkil mütləq olmalıdır, təmin olunmalıdır. Elmar Allahverdiyev orada ən azı 2-3-ü var, amma heç bir halda ona vəkil verilməyibdir. Elmar bəy, davam eləyin. Bəli, Qurban bəy. Bundan sonra artıq mən belə deyim, gətirildim Dövlət Təhlükəsizlik Xidmətinin müvəqqəti saxlama nöqtəsinə, saxlama yerinə. Və o anda orada olduğum müddətdə bildim ki, bu araşdırmanı artıq Dövlət Təhlükəsizlik Xidmətini bu işdən kənarlaşdırdılar. Düz əksində mən çox mayas olmuşdum, çünki o insanların orada müstəntiqlərlə bir iki dəfə mənim söhbətim olmuşdu. Yəni onların necə savadlı olduğunu, onların nə, necə, hardan bilməz oxuduğu sualları çox gözəl başa düşürdüm. Çox istəyərdim ki, bu işdə bu insanlar iştirak etsin, amma təəssüflər olsun ki, bu qurumu bu işdən dərhal kənarlaşdırdılar. Qaldı burada bir hərbi prokurorluq, bir də qaldı bizim Müdafiə Nazirliyi. Deməli, 9 ay, 13 gün müddətində demək olar ki, bütün əziyyətlərə qatlaşdım, Qurban bəy. İradəm, savadım,
bütün her şeye el attım. Əsədov Yusiflə yenə artıq başqa faktlar söylüyor. Artıq bunu mənə prokurorluq deyəndə və üzləşmə tələb edəndə bəli, mən Əsədov Yusiflə düz 4 ay sonra üzləşməyimiz oldu, təsəvvür edin. 4 ay ərzində kimi nə mənim vəkilimi tanımışam, nə yanıma gəlib, nə söhbət olub, heç bir şey. Mən vəkili ilk dəfə gördüm. Vəkiliniz o Rəşad idi, o Cəbrail o. 4 ay yanınıza gəlmədi. Səbəbini yəni dedim sizə. Səbəbin yəni dedi ki, yəni belə bir tanıtım olub mənə. Mən ilk dəfə bilirsiniz harada gördüm Rəşadı? O 3 ay müddət ki, qətb imkan tədbiri bitir. Axı məhkəməyə aparırlar yenidən 3 ay artırılması üçün. Mən bunu vəkil qismində görəndə mən bunu üzr istəyirəm Reşutkadan bunu acıladım. Sən kimsən? Dedi səni müdafiə edən vəkil. Dedim sən bu günə kimi niyə gəlib mənim qapımı döyməmsən? Amma belə onun mənə qarşı baxışından, duruşundan hiss eləyirdim ki, bu adam tam olaraq mən bu adamın tam əksinə danışılmışam. Ona bir kəlmə orada dedim ki və bu işi Bakı məhkəmə, hərbi məhkəməsində artımlar orada gedirdi. Çünki mən Bakıda qalırdım axı. Dövlət Təhlükəsizlik Xidmətinin vəkalət saxlama yerində yaşayırdım, saxlanılırdım. Mən bildirdim ki, sən zaman gələcək, sənə dedim bax burada bütün insanların arasında söz verirəm dedim. Sən məni dedim qeyrətinlə, namusunla müdafiə et. Mən də öz qeyrətimə söz verirəm ki, səni alnı açıq bu işdən çıxardacağım. Mənim günahım yoxdur dedim. Mən bunu Rəşada bildirdim. Ondan sonra Rəşad Dövlət Təhlükəsizlik Xidmətinə gəlib, oradan mənə maraqlanıb, bəli. Oradan ona bir cavab olub ki, kaş Azərbaycan ordusunun 20% zabiti elə Elmar kimi olaydı. Get o insanı axıra kimi də müdafiə etdim. O oğlanın heç bir günahı yoxdur. Ondan sonra Rəşad bəli, hər həftə mənim yanıma gəlirdi, hər həftə halımı, nəyisə bilmək istəyəndə. Və mən üzləşmə tələb edəndə artıq Əsədov Yusif bu dəfə mənim qarşıma, bu video çəkilişində olub bu üzləşmə tam, yenə deyirəm, tam fərqli çıxışlarından çıxdı. Artıq bu çıxışlarında güya mən bunu erməni aparıb satmışam. Güya, yenə durduzdu nə belə? Bəli, bəli. Yenə durduzdular üzümə. Belə olub, belə olub. Bir dəqiqə, tələsmə xahiş edirəm. Nə dedi üzrünüzə? Dedi, nə eləmişsiniz siz? Dedi, bəli, xidməti dövründə yəni dedi bu adam dəfələrlə məni, yəni birinci günü güya biz döyüş tapşırığında güya mən bunu erməniyə satmışam. Ermənilər bunu keçirdi öz əlinə. Neçənci ildə? Ondan necə? Neçənci ildə? Hansı ayda? 2014-ün avqust ayında. 2014-ün avqustunda o sizlə birdə xidmət edirdi də? Xeyr. Aprelində getmişdi artıq. Və avqustda siz nətər vermişsiniz onu? Bəs deyirəm Qurban bəy, iş gözəl qurulub. Amma düşünməyiblər ki, savadlı insanlar çıxar, xırda incəliklərə gələr. Məsələ bu idi. Mən ona birinci ilə sualım orada olmuşdu ki, bir bundan soruşun görüm, bunun məndən nə tabesiliyi var ki, bu məndən gücləndirməyə çıxır gecə vaxtı. Sual verin dedim buna. İlkin yəni dolaşıq oradan düşdü. Yusif Əsədov deyir ki, mənə erməniz olur, beləmi? Bəli, dedi ki, mənə apardı bir zabit kimi, yəni bu çəkiliş nə olub, bu kadr. Mənə bunu dedizdirdi, mənə bunu Elmar mənə apardı, verdi ermənilər, onlar mənə belələdi. Sonra Elmar gəldi, götürdü, gətdi, ondan sonra başladı məndən məlumatlar alıb ermənilər ötürməyə. Hansı məlumatlar? O nə iş dedi ki, nə məlumat vardı onda? Yəni kəşfiyyat tam komandirdə, yəni bunun onun ərazisində cüva uyğun yerlərin məlumatlarını mən alıb verirəm. Mən də müstəntiqə bir cavab verdim ki, bu tabora görə ərazi qoruyursam, mən bölüyə görə bunun ərazisi də mənə tabidir. Mən cüva belə bilmirəm ki, gedim mən bundan nəsə soruşum. Yaxud dedim, bunun xəritəsində, döyüş xəritəsində olan məlumatlar məndə yoxdur ki. O üzləşmə nə vaxt olubdur, Elmar bəy? Bəli? O üzləşmə nə vaxt oldu, ayın əsasında? Haradasa sentyabr ayı. Təqribən sentyabr. 2017-ci sentyabrında. 17-ci ilin bəli. Ya avqust ya sentyabr. Deməli hərbi prokurorluq həyatsızlığını o vaxta qədər davam etdirirmiş də. Mən sizə deyim o vaxta qədər mənə təyin olunan o Şahin Əsədov müstəntiq kapitan. Orada Ülvi Əhmədov Ülvi polkovnik leytenant. Hümmət Məmmədov. Hal-hazırda Tərtənin prokuror təyin olunan müstəntiqlər daim məndən yəni bunlar adi heç Allahın salamını belə verməyiblər. Güya mən xəyanətkaram, güya mən dövlətimə xəyanət etmişəm. Məndən belə rəftar olub, amma sonuc olaraq sonda hamısını sübut etmişəm ki, siz səhv yoldasınız.
Yani o mən deyiləm. Elmar bəy, ola səhv yolda olmayıblar. Qətiyyən. Mənə qarşı səhv yolda olduqlarını deyirəm. Yo, yo, sənə qarşı da. Sənə qarşı da səhv yolda olmayıblar. Biz buna bilərik. Yox, Qurban bəy, üzr istəyirəm. Yəni bu insana, bu zabitə biz bunu sübut eləyə bilərik. Yəni o barədə səhv olublar. Onlar mənim yüzümdəmi, sabahımı gördülər ki. Öz ihtiyacımı fəstəyə bilər. Bəli. Ya, o barədə ola bilər, amma onların elədiyi hərəkətlər deyil, səhvsadə deyil. Onlar əvvəzədən planlı şəkildə, qəsdən, bilə-bilə, şuru şəkildə sizləri ləkələmək, sizləri şərləmək yolu tutublar. Bu planlı bir şeydir, amma o baxımdan, hə, ki, Elmarı da sındıra bilərik məsələsində səhv edə bilər, düzdür. Qurban bəy, və orada bu Əsədov danışdı, bir çox faktlar dedi, yəni xəritə deyilən məlumatlardır, budur, budur. Suallarım var, bəli, dedim, özü də dedim ki, yəni hər kəs diqqətlə qulaşsın. Çünki burada əyləşib mənim öz vəkilim, burada əyləşib onun vəkili, müstəntiq, videoya çəkən insan. Hər kəs dedim, diqqətlə sonra olsun da mən bilirəm, bu çəkiliş mən hər yerdə deyəcəm. Yəni bizim üzləşməyimizin çəkilişi var, təqdim olmayacaq. Yəni mən müstəntiqə qabaqcadan anlatmaq istədim ki, mənim çəkil danışdıqlarım, suallarım, yəni bu çəkilişdə olmalıdır. Və mən bu incəlikləri başladım. Siz inanın, artıq 6-cı, 7-ci sual idi ki, Əsədovun artıq halı qalmamışdı mənə cavab versin. O haraldı o? Bəli. Yusuf Əsədov haraldı, harada doğulub? Əslən, Siyəzəndən. Siyəzəndən hansı kəndindən? Deyin, xalq bilsin, hamı tanısın, qonşuları tanısın adamı. Valla, onu tanımıram hansı kəndindəndir. Qurban bəy, valla tanımıram. Amma mən bildiyim... Bu adama çox hərbiçinin adını çəkdiriblər. Mən onu bildim. Mən Siyəzən cəmatından xahiş edirəm. O Yusuf Əsədovun kimliyi barədə mənə məlumat göndərsinlər. Bu tip adamlar mütləq ifşa olunmalıdırlar ki, o potensial təhlükədə hər bir adam üçün. İndi hardadır yerini bilirsiniz? Onun sonraki taleyində məlumatınız var mı? Bəli, o da həbs həyatını, o da qurtardı məndən 6 ay sonra çıxdı. İl yarım həbs yatmışdı. O Anar Məmmədov deyirək məktublar var. Göndərdim ya şəkillərini. Bax, həmən o şəkillər, onları yazan həmən şəxsdir. Və mülkə yadda da bilmirəm, nə maraqlı deyil işi, gücü. Yəni o məktubları göndərənə sonra mən tam səmimi deyim ki, mən onu bağışladım. Çünki o işgəncəni mən gördüm. Bilirəm ki, o hər kişinin işi deyildi orada dözsün. Yəni orada tələb o idi ki, ad denən. Amma anlamadılar ki, bir dənə bu Əsədov siz demiş, tək Elmarın yox, bir çox ailəni başsız qoydu. Bir çox ailənin, bir çox zabitin həyatını dağıtdı. Aydındır. Mən Əsədova bilirsiniz nə dedim, Qurban bəy? Dedim, siz niyə axı bir istiqamətdən bu işə yanaşırsınız? Bəlkə həqiqətən dedim, bu erməniyə öz işləyir. Bəlkə həqiqətən dedim, erməninin əlindən məni kimi zabiti sıradan çıxardır. Niyə dedim, o istiqamətdən yanaşmırsınız siz bu işə? Bəlkə tutulma anında yenə də sonuncu olaraq tapşırığını icra edir. Amma nə olsun, bunların heç biri araşdırılmadı. Sadəcə onlar qarşılarına qoyduğu məqsəd, Elmarı bəli, ləkələmək, həbs etmək. Sonuc olaraq baxdılar ki, Elmarı nə susdura bilməyəcəklər. Elmar nə əqidəsindən dönməyəcək, ömrü boyda necə ki, dövlət təhlükəsizlik xidmətində qaldığım müddətdə, həbsdə qaldığım müddətdə mənim şikayətlərimin ardı arası kəsilmədi. Mən hər həftə yazıb Ali Baş Komandana, Vitse Prezidentə, Baş Prokurorluğa, hər yerə hər həftə mən ünvanlayırdım məktublar. Elmar bəy, üz istəyirəm, bizim söhbətimizin ikinci hissəsi artıq 2 saata yaxınlaşır. 2 dənə konkret sual vermək istəyirəm. Birincisi, bu silahla bağlı, maşınızdan göyə silah çıxmağına bağlı işə məhkəmədə baxılanda hakim özü necə vardı? Hakimdən maraqlanmadılar mı? Araşdırmadılar mı? Cavala, sən kimsən? Sənə tutublar vətənə xəyanətinə. Sənə bu nə maddədi veriblər? Hakim bilirsiniz kim idi? Kim? Mən məhkəmədə bilmişəm özü deyib. Deyib, yadındar mı? 13 tarixində mənim qarşıma o vəziyyətdə çıxmışdın. Mənə 3 ay qəti həbs imkan tədbirini görən hakim, bəli, elə mən qumbara ilə də işimi o elədi, Tərtər Hərbi Məhkəməsi. Vətənə xəyanətə görə sənin haqqında həbs qəti imkanı seçən adam sonradan qumbara ilə iş versin, hə? Yox, Qurban bəy, mən vətənə xəyanətlə bağlı statiyaya qol çəkməmişəm deyə hansısa bir razılığa. Mənə o statiya düşməyib indiyə kimi. Mən o qumbaranı ki, boynuma deyirəm, dedim mənim ifadələrimi yazın qol çəkim ki, burdan çıxalmam üçün. Gecə ki, deyirəm, saat 1-də gətirdilər. Həmən hakim, bəli, mənim sonuc olaraq 9 aydan sonra mənim işimə qumbara ilə baxan hakim özü idi. Adı soyadı nə idi onun? Var, vərəqlərdə var, mən yazıb göndərərəm sizə. Hə. O özü etiraf elədi, çünki mən yenə deyirəm, oradakı vəziyyətim özümdə deyildim. Mənə özü dedi ki, sən həmən gecə nə vəziyyətdə olanda sənə 3 ay kimi verib, dedim ki, bilmirəm. Dedi, o mən idim.
Belə deyək, son 10-15 dəqiqədə mən sizə şərait yaradacağam ki, müraciətinizi eləyəsiniz. Kimə, nə barədə müraciətiniz varsa, yəni deməli olduqları dedi qutardınız mı? Ələbəniz var mı? Bir söz demək istəyirəm. Bəli, bax, həbs həyatımı yaşadım. Heç nə alandıra bilmədilər. Xalqım, Cənab Ali Başkomandan. 9 ay mən heç nədən, günahsızcasına, məhkumluq həyatı, boynuma, qumbara məsələsini məhkum kimi yaşatdılar. O cümlədən ordu sıralarında artıq bu işlərdən sonra səmimi şəkildə özüm qalmaq istəmədim və uyğunsuz olaraq ehtiyata buraxıldım 2018-ci ilin mart ayından. Çöl həyatımda bu sözüm əsasən aiddir zərər çəkənlərə, bilsinlər hər kəs. Kimlər ki nə danışır, kimlər ki nə düşünür, kim harda nə ifadə işlədir, mənim hər kəsdən xəbərim var, hər şeydən xəbərim var. Amma mənim başıma gətirilənlər çöl həyatımda belə heç kimin bundan xəbəri olmayıb. Deyin, bilin, mən çöl həyatında da rahat yaşamamışam. Bəli, mən əsas şahid idim. Bəli, mən əsas o işgəncələri dözən, ən ağırıyyəti keçən, çünki vacib məlumatları olan kəs idim. Çöl həyatında mənə olunan təzyiqlər, hətta dəfələrlə məni həbs etmək, içəri atdırmaq kimi işlər olduğu üçün mənim bir yolum var idi. Mən düşmənlərimin içində olmalıydım. Və canımda olan yaranan böyük problemlər, məhkum olduğum vaxtlarda valideynimin bir çox miqdar pul borcuna düşməsi, ailəmin, övladlarımın dolanması üçün mən nələrəsə əl atmalıydım. Mən 9 ay içərdə Ali Başkomandanın etdiyi müraciətlərin faydasız olduğunu, bu işi törədənlərin Azərbaycanın hər bir nöqtəsində, məhkəməsində, nə bilim, hər bir sahəsində əli olduqları üçün, yəni şərait artıq olmadığı üçün mən problem yaratmasınlar deyə bu düşmənlərin içinə getdim, girdim. Bəli, Hikmət Həsənovla dəfələrlə görüşdüm. Hikmət Həsənov dəfələrlə pullarla təmin etdi, bütün zərərimi ödətdirdim. Düşmənim mənim Hikmət Həsənov yox, Yas Abbasov olduğunu dəqiq bildim, amma fərqi yoxdur. Mən o generalın zabiti idim. Orada tək mən Elmar Allahverdiyev yox, orada minlərlə oğlanların mənəviyyətinə toxundular o generalın qarşısında. Minlərlə aprel döyüşündə sözünü deyən, döyüşən oğullarımızı qırdılar. Siz fikirləşməyin ki, orada 1787 nəfər, 67 nəfər oldu, qəhrəman bunlardır. Xeyr, biz qəhrəmanları tanıyan, hərəmizin zərgəsində bir 5-10 nəfər hesablansa gəlir 20.000, 30.000 sayında insanın bütün sevgisini öldürdülər. Statistikanı yoxlasalar, Qurban bəy, bu da bir faktdır deyim sizə. Bu günlərim aprel 2017 may hadisələrindən sonra baxacaqlar könüllü şəkildə nə qədər qeyrətli olanlar ordu sıralarından təxris olub özləri. Biləcəklər. Bugün statistika faktini yoxlasalar, Ali Başkomandan hansı bir nailiyyətini, uğurunu olduğuna görə əlini sıxdığı, təltif etdiyi, qiymətləndirdiyi hərbiçinin artıq bizim aramızda olmadığını görəcəksiniz. Bugün Türkiyənin hər il necə ki Rusiya Akademiyasını qutaran, o cümlədən Türkiyənin qardaş dövlətimizin akademiyasını qutaran hərbiçilərimiz eyni sayda olmaqlarına baxmayaraq, ordumuzda qalan və xidmət edən və vaxtından tez yüksək rütbələrə, vəzifələrə dartılıb aparılan hansı akademiyanın məzunları olduğunu yaxşı biləcəksiniz. Hər dəfəsində niyə bu hallar baş verdiyində mənim cavabım bir olub. Qurban bəy, deyim və xalqım bilsin. Demişəm, aprel döyüşünün qəhrəmanlarından bir general mayor Bulad Əşimov, bir də Hikmət Mirzəyevimiz bizi Allah onlara dəyməsin. Demişəm bu sözü dəfələrlə. Amma inanın Allaha, keçən il yay ayında Polad Əşimovun da general kimi həlak olmasını eşidəndə tam səmimi deyirəm, mən artıq dövlətimdən çıxıb gedmək istəmişəm. Bu işdə ən şərəfsiz bir yollara əl atmağı, yəni yenə deyirəm, ağır işgəncələri döz, bax belə üzünə gətirib şahid qoymalarını döz, savadlı şəkildə bunlarına qalib ol, polkovnik cismində 5-6 hərbisini gətir üzümə qoy, yenə də istəyənə nail ola bilməyənlər. Sonda şərəfsizcəsinə başqa-başqa, ay ekspert bu rəyi verdi, Elmarda bu aşkarlandı, ay nə bilim nə oldu. Yəni mənliyimizə belə toxundular, yəni bu şərəfsiz yollara əl atmaqdan belə çəkinmədilər, şəxsi həyatıma qarışdılar, filan kəslə danışdı, ailəmə bildirdilər, neynədilər. Amma bir şey unutdular ki, yadınızda saxlayın, kişi
xidmətində də, həyatında da, ailəsində də öz mövqeyini çoxdan qoruyub. Öz mövqeyini, öz yerini çoxdan tutub. Yəni belə sizlərin o əməli törədənlərin, yəni hansısa bir yola əl atmasına bizi, yəni ailəmizi, nə uşağımızı, nə özümüzü bu yoldan döndürənmərsiz. Zərər çəkmişlər. Məqam bu idi. Mən dəfələrlə hamımıza dedim. Bəli, ilkin məhkəmələrə bir-iki dəfə gəldim, getdim. Sağlamlığım, babşeş vəziyyətim yaxşı deyildi. Məhkəmədə əngər dövlət məhkəməsi zərər çəkmiş kimi məni tanıyıb, məni bugün orada dinləyirsə və bugün korpusun hansısa bir nümayəndəsi gəlib məhkəmənin qarşısına durub, rahat şəkildə telefonla bu ifadəni çəkib, aparıb Hikmət Həsənovun qarşısına qoyursa, siz onda anlamalıydınız ki, bu məhkəməni kim idarə edir? Niyə Elmar bu məhkəmələrə gəlmədi? Elmara sol həyatında yaranan problemlərdən sonra Elmar niyə getdi düşmənlərin içinə girdi? Siz anlamazsınız bu dərinlikləri, bu incəlikləri bilməyəsiniz. Amma mən ölkəmin əskəriyəm, zabitiyəm. Mən unutmayın, o zamanlar Qarabağımızda torpaq düşmən əsarətindəydi. Mən çıxıb bunları danışsaydım, bu işlərdən, bu sözlərdən düşmən çox şeylər əldə eləyərdi. Çox yollara əl atardı. Mən hər şeyi fikirləşdim. Bu mənim fərdi problemim deyil, razıyam. Ali Başkomandanın müraciətdən niyə geri çəkildim? Baxdım ki, artıq bunlar o yoldadır. Mən müraciət etdikcə bunlar bu yandan məni sıxır. Ay dövlət eləyinə çevriş hazırlayırsan. Ay nə bilim, bunu eləyirsən. Çöl həyatına rahat buraxmırlar. Ailəm, uşağım, özüm təhlükədəyəm. Neynəməliydim mən? Amma mən bir şey dedim, həyatda etdim. Unutmasın xalqım, unutmasın cənab prezidentim. Biz Azərbaycanın sadiq əskərləriyik. Bugün əgər gedişata baxıram, Qurban bəy, tam səmimi bir söz deyim. Bəzən hətta belə bir ifadələr işlənilir ki, Ali Baş Komandan şəxsən bu çətə qarşısında aciz qalıb, tək qalıb. Müraciətim Ali Baş Komandanımadır. Bir dəqiqə, bir dəqiqə. Ali Baş Komandana müraciət eləməmişdən öncə bir sualına cavab verin, sonra müraciətinizi elə arızana onu yayacaq. Deməli, Hikmət Həsənov sizə niyə pul təklif elədi ilk dəfə? Nə vaxt çağırdı sizi, kim çağırdı, kim vasitəsilə çağırdı? Nəyə görə pul təklif elədi və sizdə nə istəyir, nə gözləyir sizdə? Qurban bəy, bilirsiniz, biz həbsdən çıxanda zabitlər həmişə həbsdə olduğu müddətdə təxris olmurlar. Ta hakimin ona həbs qərarı verilməyənə kimi. Bəli. Mən o ana kimi, mən nəhard oluram, sərəncamda. Mən artıq həbsdən çıxanda, yəni mənim hələ təqdimatım getməmişdi ki, təxris olum, sərəncamda olduğum vəziyyətdə. Mənə hərbi hissədən zəhk gəldi ki, həbsdən çıxmışsan, əynin forman giyin, ol sırada. Hətta belə. Hərbi hissədən, 701 nömrələr bir hissədən bu zəng olunanda. Mən buna acı cavab verdim. Dedim, bu əmr kimindir? Dedi, korpusdan verilib. Dedim, o korpusunda belə-belə olsun. Çatdı ki, zabit belə dedi. Geçsin işləri ilə məşğul olsun. Ondan sonra Hikmət Həsənov məni çağırdı qəbuluna. Birinci görüşümdə... Kimin vasitəsi ilə, Elmar bəy? Bəli. Kimin vasitəsi ilə? Bunlar önəmlidir. Biz bu dəstənin çətənin... Qurban bəy, bu işlərdə bir nömrə adam yadınızda saxlayın. Bir var bu işi quranlar ali rütbələr. Bir də var bu cinayətdə bunların ən yaxın, bunların ən yaxın bunların sözünü, əməlini icra edən qüvvələr. Bu bir nömrə olub Ağay Fuad, bir nömrə olub Babəs Həmidli. Ağay Fuad o da verilib, narahat olma, arxada ayağını tutacaq deyə. Babəs Həmidli də çöl həyatında, bəli, təsdiqin tapmayıb, mənliyini, əqidəsini qıra bilmədikləri insanların ailəsini, özünü susturmaq üçün və əsas planda, bəli, o gözəl söz deyirlər, o ağla batır o fikir ki, zərər çəkənləri parçalamaq işini, hər bir kəsin işini reallıqda hərəkət edib Babəs Həmidli pulları. İcazə və burdan bir şey də deyəcəyəm, mən əzizən vətənlə bunu deməyə məcburam. Mənə şəxsən belə məlumat verilib ki, həmin bu Babəs Həmidlinin əli ilə hətta bəzi zərər çəkmişlərin, hətta şəhid olanların bəzilərinin qadınları belə əxlaqsız yollara cəlb olunub, bəziləri şantaj olunub. Bəzi ailələrin, qızların, qadınların, gəlinləri rəsmən şantaj ediblər. Çox dəhşətli şeylər var, bunların hamısı üst asılacaq. Bu dəhşətli şeylərdir. Adamın deyək ki, nə bilim, ərini öldürüblər, ya uşağına işkəncə veriblər, ərinə işkəncə veriblər, qadının özünü isə əxlaqsızlığa cəlb edib şantaj ediblər. Bugün də həmin adamlar onların əlində alə kimi istifadə olunur. Birinə pul verib şantaj ediblər, birini kimisə yatağına sarıb şantaj ediblər,
birine vəd ediblər evlənmək adı ilə şantı. Dəyib bir abrısılıqdır. Bu adamlar üçün heç bir axlaq çərçivəsi qalmayıb. Ona görə bu çətə təmizlənməlidir. Elmar bəy, ona görə sizə soruşuram ki, kimin vasitəsi ilə hikməsi çağırdırdı? Çünki hikmətin bandasının tərkibi dəqiq müəyyənləşdirilməlidir. Bilirsiniz də, hikmət öz etibarlı adamından başqa heç kəslə sizin əlaqə çıxmazdı. Kimisini sizə göndəribsə, Babə Səmitli olub, eləmi? Bir dənə çatdırım. Bax, bu birinci görüş ki, hətta mən Sərəncanda olan zabit kimi məni birinci bu qabaqlamaq istəyəndə hətta belə bir ifadə işlətdi ki, hər şey hələ araşdırılır, bilmək olmaz deyiləndə mən buna gülərəkdən qayıtdım, dedim ki, cənab general, mən sizə axı birinci gün hələ işgəncəyə əmir verməmişdən qabaq dedim ki, bu oyundur, mənim günahım deyil. İkincisi də ki, dedim, dövlət təhlükəsizlik xidməti artıq mənim, bax bu dedim, saçımdan tutmuş, ayaq dırnağıma kimi mənim kim olduğumu bilir. Zaman gələcək, dedim, işli kimlər görüb, hamısı üzə çıxar deyəndə bu insan bir balaca özünü itirdi. Ondan sonra keçdi bu vəziyyətə, otur. Mənə əyləşmək yeri göstərdi, Babə Səmidli qarşımda əyləşdirdi. Bilirsən, Əsadovun sözünə biz inandıq, budur, budur. Mən dedim ki, Əsadovu da qəşəcə öyrədiblər orada. Əlini o zaman Quran-ı Kərimə qoydu ki, Elmar, sənin ora gəlməyində bu Quran kitabından istəyirəm ki, mənim əlim yoxdur. Hikmət dedi. Hikmət müsəlmandır, bəy, bu nə qanı Quran nədir, zad nədir? Namaz qılırmış, namaza başlayır. Deyəndə, o dünyada cəhənnəmdə ona çox şey qıldıracaqlar, darıxma. Dedi bəs belə-belə, dedim ki, fərqi yoxdur. Amma dedim, korpusda baş verən hər bir şeyə siz general cavab verirsiniz. Mən axı sizə o vaxtı, yadınızda bayaq ifadəmdə dedim, Fuad Ağayevə danışdım bu döyüşün məlumatını, ona düz göndərdim hətta. Sən onda dedim, cənab general, bilirdin ki, Elmar sənə sadiq zabitdir. Elmar niyə anlatsın ki komandirini? Başa düşdünüz? Və dövlət təhlükəsizlik xidmətindən başladı sual verməyə, nə araşdırılır ki, nəm belə, nəm belə. Dedim, qoy onlar məndə qalsın. Dedim, çıxdım. Və bəli, mən ona kimi məhkəmələrdə oldu iştirak etdiyim bir neçə müddət. Sonra mənə qəfil zəng olunaraq, sən dövlət əlinə çevriş hazırsan, tərtər polisinə, nə bilim, belə məhduf gəlib, Ramil Ələsgarovun, bizim Silahlı Qüvvələrin Təhlükəsizlik İdarəsi rəisi Ramil Ələsgarovun adından məhdub gəlib. Ki, bəli, güya mən boş vaxtlarımda tərtərdə dövlət əlinə servislər hazırlayıram deyə. Tərtər polisi də məni ora cəlb eləyib. Mən onda ayıldım ki, yenə məni problem gəzir. Amma mən ondan qabaq izləndiyimi hiss eləmişdim. Ona görə də bir video çəkib artıq uzaq bir qohumuma göndərmişdim ki, nə isə olarsa bu faktlar, bu əsaslar xalqın qarşısına çıxsın. Bunu mən etmişəm öncədən. Ay zərər çəkmiş. Kim ki, artıq nə düşünüb, nə danışıb qırağda, bilin bunları. Yeri gəlmişkən... Mən nə göndərdim bunlara ki, ikinci dəfəsində ki, siz arxadan namərd səsinə yaxşı vurursunuz, babi, telefon danışıqlarımız var bizim. Yəni bu özəyə çıxarılsam, su qalır orada. Arxadan dedim, namərd kimi yaxşı vurursunuz, amma bir şey unutmuşsunuz ki, siz kəşfiyyatçı ilə artıq iş görürsünüz. Bir şeyə səhv etdiniz ki, kəşfiyyatçıya bir gündə olsa azadlığa çıxmağına icazı vermişsiniz. Gecdi dedim artıq, məndən əl çəkin, gedin mən ailəm uşağımla yaşamaq istəyirəm, rahat olmaq istəyirəm, əl çəkin məndən. Ondan sonra bax bu münasibətlər başladı, nə lazımdır biz eləcəyik, bütün sənin zərərin, borcun, hər bir şeyin. Qurban bəy, yenə də deyirəm, mən məhkəməsinin, mən bütün onun telefoqrammasının, bütün onun zənginin bu çətənin əlində olduğunu bilə-bilə mən nə isə etməyim sizcə düzgün idimi? Haqlısınız, yox, haqlısınız, haqlısınız. O yardımı nə vaxta qədər davam elədi, nə vaxt durdu və sonradan yenə nə vaxt başladı? Bu davam elədi 2020-də artıq Polat Həşimovda rəhmətə gedəndən mən əlaqəni kəstim bununla. Əlaqəni kəstim, artıq hər şey mənə bəlli idi. Hətta yenə deyirəm, mən artıq hətta ölkəmdən çıxıb getməyə qərarlaşdırdım ki, generalımı da bu oyun qurbanı eləyirlərsə, mənim qalmağıma burada ehtiyac yoxdur. Amma xalqım da bilsin. Bəli, Mübariz İbrahimov mənim real həyatda dostum olub. Fərid Əhmədov, adlarını çəkdiyim Sami Dimanov, Murad Mirzəyev, Pəncəli kimi çox igid oğlanlarla münasibətim olub, yaxınlıq olub. Həm ixtisasçı kimi, həm kəşfiyyatçı kimi. Amma yenə də yürəyim qəlbim dözmədi. Mən ailənin bir övladıyam, bəli. Amma mənim arxamda 3 dənə oğul övladı gəlir. Allah sağ olsun. Bunların gələcəyi lazım idi. Bu ölkəmin gələcəyi lazım idi. Ali Başkomandanlığına müraciətim odur ki, bəli, cənab general...
Yox, bir dəqiqə sual desən yaddan çıxdı. Deyirəm onun sizə yardımı nə vaxta qədər davam elədi, nə vaxta əlaqə kəsildi, sonra nə vaxt yenə bərpa oldu? Niyə sən təzədən bir də axtardılar? Cənab general, bilənə kimi hər şey olub mənə. Tam səmimi etiraf eləyirəm. Polad Həşimov rəhmətə gedəndən sonra mən əlaqəni özüm kəsmişəm. Hətta Babəs Həmidli bir dəfə zəng vuranda ki, nəyəsə ehtiyac varmı, pulum, param? Bunlar mən biraz sakit duran kimi qorxuya düşürdülər. Başaçdınız? Ki görən nə oldu? Niyə zəng vurmur? Nə olub görən? Zəng vuranda mən görüşməyimi istədi mənimlə və bizim sonuncu görüşümüz Bərdə şəhərində Babəs Həmidli ilə oldu. Hikmət Həsənov da dəfələrlə məni sınağa çəkdi, gecə saat 2-də, 3-də öz evinə, dövlət xidməti evinə çağıranda baxdı ki, Elmar tək gəldi, girdi ora, o anladı ki, Elmarın heç nə qarşısını ala bilməyəcək. Amma girəndə də artıq arxada özünə də deyirdim ki, filan-filan insanların xəbəri var artıq mən buradayım. Və mənlə bu münasibəti əsas onları bağlayan, onlara demişdim ki, yəni hazır videom var, yəni nəsə edəməyə çalışmayın. Yoxsa sizi bağışlamayacağım. Və axırıncı görüşümüzdə Qurban bəy, o mənə deyəndə ki, yenə qayıt dedi ki, bəs Hikmət Həsənov deyir ki, onsuz da Əsədov Yusuf çıxdı, azadlıqdan çıxıb artıq. Artıq həqiqətlər mənə çatdığında bunlar xəbəri var. Dedi, Hikmət Həsənov mənə görüşündə qayıt dedi ki, Əsədov vətənə xəyanət edir onsuz da. Deyəndə, dedim, bə niyə söylədi, cənab general? Dedi, yox, Erməniyə eləmir, dövlət təhlükəsizlik xidmətinə işləyir indi də. Yəndə, dedim, bax, bu mənə çatmadı, dedim. Baş düşmədim, biz bir ölkənin qanunu altında bir ölkənin vətəndaşı deyilikmiz. Biz torpaq tərəfdən təhlükəsizliyi qoruyuruq, o da düşmən tərəfdən təhlükəsizliyi. Bu nə fərq, bu nə deməkdir ki, onlar işləyir? Niyə bu xəyanət olsun? Yox, yox, olmaz. Yəni, mən artıq ondan bilirəm ki, dövlət təhlükəsizlik xidmətinin bütün addımları, bütün işləri bunların bir qorxu mənbəyidir. Bəli, axırıncı görüşümüz Bərdədə oldu, ondan da ayrıldım Qurban bəy. O gün bu gün əlaqəm saxlamadım. Ali Başkomandanın çağırdığı çağırış əsasən, könüllülər əsasən yenidən qərara verdim ki, mən döyüşə gedəcəm. Mən dövlətimin, xalqımın yanındayam. Baxmayaraq ki, ən təhlükəli an idi mənim üçün bu döyüşə, bu rəhbərliyin, bu komandanlığın altına gedib bir də girmək. Mən o riski etdim yenə. Bu 44 günlük Böyük Vətən müharibəsində könüllü bir kəşfiyyat komandiri kimi mən döyüşə qatıldım, döyüşdüm. 4 medalla təltif olundum, Ali Başkomandan tərəfindən yaralandım, qazi kimi döndüm. Və anamın, özü mən istəyirdim bu hadisələr sizdə artıq bura qoşulum avqust ayında, Qurban bəy. Mən artıq gedişatdan hiss edirdim ki, avqust ayı zamanıdır. Anamı sadəcə bu qıcıqlandırmalar, deyim, nəsə psixoloji təsirlər ora çıxarması və siz də şahid oldunuz ki, mən bunların hələ ki, nə qədər ki, yaralıyam, müalicə oluram deyə əllərindəyəm, məni buraxmaq istəmirlər. Çünki artıq bunlar bilirdi, siz verilişə başlayandan ki, bu veriliş hər şeyi açıb tökəcək ortaya. Bunlar artıq bizləri bir yolla özünə bağlamaq istəyirdilər. Başa düşürsünüzmü? Hər bir yola əl atmağa başladılar və məni fərari verdilər. Təsəvvür edin, fəraliyyətdən sonra gəldim mən yenə də Şuşaya görə Ali Başkomandana medal aldım. Prokurorluğa verdilər, cinayət şaşdılar. Amma yenə də bir şey də bilmədilər, çünki yenə də qanunlu mən işimi görmüşdüm, müraciətimi bildirmişdim. Ali Başkomandanın sərəncamına əsaslandım. Nə demək istəyirəm son olaraq, Qurban bəy? Ali Başkomandana müraciətimdə odur ki, bəli, biz vətən üçün yetişdik. Baxmayaraq, evimizin bir oğlu yox, 4 övlad atasıyam. Bu verdiyi əmrə əsasında mən əlimə silah aldım, döyüşdüm. Bayaq başda bir müraciət verdim ki, əsaslandırıram və deyəcəm səbəbini ki, bugün tutduğunuz hansısa bir siyasət yoluna, hansısa bir uğura kölgə salmaq istəyənlərin əməlidir bunlar. Bu, 2-ci Qarabağ müharibəsində 1-ci gün başlanılan döyüşdə verilən şəhidlərin sayı bu baş verdi Beyləqan istiqaməti, bu baş verdi ən çox 1-ci korpus istiqaməti, o cümlədən də sonradan müəllim kimi gətirilib general olunub, sonradan korpus komandiri qoyulan və bu döyüşdə həbsə atılan general-mayor Xəqani Cəbrailovun istiqamətində bir neçə oğullar günahsız şəkildə düşmənə hədiyyə edildi. Bəli, bunun səbəbi, cənab prezident, sizi bu yoldan döndərmək idi. Sadəcə anlamadılar ki,
Siz de bu kararı verdiniz ki, o şəxslər vəzifədən kənarlaşdırıldı. Hər şeyin özünüz, öz nəzarətinizə götürdünüz. Və sizin gücünüzə, ordunun, sizi sevən, xalqını sevən oğulların gücünə dediyiniz məqsədə nail oldunuz. Məsələ budur. Biz sizin əskərinizik. Bizi dövlətimiz, xalqımız qorumalıdır. Mən heç vaxt yalana əl atıb nə isə deyə bilmərəm. Bugün o vəziyyətdir ki, cənab prezident, mən 17 illik forma həyatımı qırağa qoydum, sakitcə çəkildim qırağa ki, mən istəmirəm işləmək. Bəli, mənim ağzımı yummaq üçün mənə böyük rütbə, böyük vəzifələr də təklif olunub dəfələrlə. Mən orada bir söz demişdim. Bir dənə o formanı müharibə olanda geyinəcəm. Qabarda da gedəcəm. Dediyimi də etdim. Budur məsələ. Ali Baş Komandan, cənab prezidentimiz. Biz ölkəmizə sadiq, sizlərə sadiq, vətəni sevən oğulları. 4 il bu həqiqəti sizə çatdırmaq üçün belə deyim. Bir kəşfiyyatçı kimi özümü qorudum. Baxmayın, dəfələrlə mənə çox şeylər oldu. Çox qəsdlər planlandı, çox problemlər yarandı. Amma bugündən sonra artıq, cənab prezident, heç mənə o maraqlı deyil. Mən çıxıb bugün həqiqəti xalqıma, sizlərə çatdırdımsa, demək ki, mən artıq ölümümlə də razılaşmışam. Bu Azərbaycanın gələcəyi, gənc övladlarımızın, gələcəyimizin tam təhlükəsiz olması, tam yerində olması, bugün ordumuzda aparan islahatlar, yer dəyişmələrdə olan bəzi insanlar ki, var, bəli, əksəriyyətlə razılaşırıq. Layiq idilər o vəzifələrə, o yerlərə. Bəziləri var ki, yenə də axır baxırsan ki, fərqi nədir ki, başçının özü olmadı orada, amma onun yetirməsi orada olub, onun əməlini yerinə yetirəcəksə, biz nədənsə hansısa təhlükəni aşırdıq, hansı təhlükədən yayındıq, bu o demək deyil. Cənab prezident, sizə həqiqətləri deməyə həmişə hazıram. Bu ölkədə yaşayacağam. Vətənimi, torpağımı atıb heç ara gedəsi deyiləm. Baxmayaraq ki, heç bir yerdə işləmirəm. İşləməyə imkan vermirlər. Adımı məhkum qoyublar. Amma bir qazi kimi, bir Azərbaycan Respublikasının zabiti kimi mən ölkəmdə yaşayacağım. Mənim övladlarım, balalarım bu ölkədə böyüyədə yetişəcək. Qismət olar. İnşallah ki, bəli, uç övladımı da vətən üçün bəzən olur ki, o fikirlərdən yayınmışam, olub qoymamışam, istəməmişəm. Amma onlar lazımdır ki, biz təhlükəsiz yaşayaq. Sağ olun, Qurban bəy. Sonuz olaraq, sağ olun, sizə demək istəyirəm. Bugün sizi uzaqlaşdırmağın birinci növbədə yolu nə oldu? Müxalifət, ay nə bilim nə, ay bu, sözü olardı, getdi belə. Mən bir cavab verdim ki, yəni mənim üçün bugün haqq səsimi lazım insanlara çatdıra bilən insan, kimliyi mənə maraqlı deyil. Hansı bir mövqeydə duran, hansısa bir mənim rəhbəri ola, olmaya, o da mənə maraqlı deyil. Mənim onun vəzifəsi, tutduğu mövqəsi də maraqlı deyil. Mən bugün zabit kimi, bəli, mən etdiklərimi etdim, insanlar tapdım, çatdıracaq cənab prezidentə. Nə bilim, verilişlər də eləyəcəyik, sən narahat olma, amma baxdım, hamısı yalan oldu. Hamısı bizi allatdı, hamısı sən demə, bu, elə bu çətənin adamlarıymış, bizi yola verirlərmiş. Bax, məsələ budur. Bugün həqiqətin açılmasını, bugün təzminat üçün zərərimiz gedib, başa düşdüm, bu bizim maddi və mənəvi özləri hesabladığı bir pul müqabilinə verildi. Bəs Azərbaycanın gələcəyinin pul müqabili varmı? Onun qiyməti yoxdur. Onun üçün bu cinayət açılmalıdır. Onun üçün bu tökülən qanlar, bu əzablar, bu işgəncədə öldürülən, günahsız içəri basılan, fərqi yoxdur. İnsanlar həyata qaytarılmalıdır, həqiqət üzə çıxmalıdır. Hətta görüb bu gün onu deməyə cəsarət tapmayan müstəntiq mi deyim, prokuror mu deyim, hər kim olur olsun cəzasına çatmalıdır. Bu gün artıq belə bir vəziyyətdir ki, Qurban bəy, deyim siz də biləsiniz, ordu atır artıq bu məsələni prokurorluğun üstünə, yəni ölənlərlə, nə bilim, nə iləsə artıq bunların məlumatımız deyil, yoxdur. Bilirəm, məlumatım var. Hesablarla prokurorluq eləyib. Təsəvvür eləyin, artıq cinayəti yayınmalar gedir. Bilirəm, bilirəm. Xanlar deyir, bunu eləyib ordun generalları. Ordu generalları da deyir ki, biz
sağlam adam göndermişdi de vermişdi prokurorluğa öldürmeyerdiler. Bunu mənə hükümet dəfələrlə deyib. Dəfələrlə bu söz olub bizim aramızdakı. Buradan gedəndə məsələn hansısa bir rəhmətə gedən insanın adı çəkilib. Buradan gedə salamat idi. Danışıb gülürdü. Hikmət nə görə yol atmamışıq? Hikmət deyil. Bəli. Bəli. Ay, ay, mən o sözlərdən əsaslanıb deyirəm ki, yəni bugün yürüdülən iş nədir? İnsanları yayındırmaq ki, yəni cinayəti biz törədib öldürmüşük, amma onlar eləyib. Yəni başqasının üstünə atmaq. Onlar unutdu ki, Ali Baş Komandanına sadiq insanlar var. Dövlət Təhlükəsizlik Xidməti kimi. Təşəkkürlüyümü bildirirəm buradan. İkinci növbədə bu yaxınlarda başıma gətirilən problemlərdən mənə dəstək, Azərbaycanın qazisi kimi kömək olan Cənab Nazir Daşıqlar Nazirimiz, Vilayət müəllimə, o cümlədən də hal-hazırki Dövlət Təhlükəsizlik Xidmətimizin rəisi Əli Nağıyev cənablarına böyük minnətdarlığımı bildirirəm. Sağ olsunlar. Ali Baş Komandanına, ölkəsinə sadiq kadrlarımız var, yetişəcək. İnşallah onların da köməyi ilə bütün bu problemlər aradan qalxacaq qurban bəy. Təşəkkürlər. Allah. Çox sağ olun, minnətdarım Elmar bəy. Allah köməyiniz olsun. Sonda icazə verin mən bir bu məsələ ilə bağlı, bu məsələyə siyasi yanaşmamızla bağlı bir söz deyim. Əziz həmvətənlər, dəyərli dostlar, amma bir şey bilməlidir. Tərtərdə, biz indi böyle şərt olaraq Tərtər 1767 deyirik, 2017-ci ilin aprel, iyul aylarında, sentyabr, oktyabra qədər davam edibdir, Azərbaycan ordusuna və o regionda yaşayan xüsusilə Tərtər cəmaatına var törədilən bu dövlət terroruna münasibətdə əziz vətənlər, bizim münasibətimiz bir mənalıdır. Bu dövlət məsələsidir, bu milli məsələdir və burada müxalifət, iqtidar söhbəti ola bilməz qətiyyən. İlham Əliyev əgər necə ki 27 sentyabrda ikinci Qarabağ müharibəsinin başlayanda, vətən müharibəsinin başlayanda mən şəxsən Qurban Məmmədli olaraq mən onun əskəriyəm deyib, xalqa həmin dəqiqə məlumat alan kimi müraciət elədim, hamını prezidentə dəstək verməyə çağırdım. İndi də deyirəm, açıq deyirəm, Tərtər məsələsində prezident qanunu doğru mövqe tutacaqsa, mən şəxsən özüm onun arxasındayım, xalqımı da çağıracağam ona dəstək verməyə. Açıq deyirəm, hamı onu bilsin. Bayaq örmətli Elmar bəy də dedi, bunun haqqında bir söz dedi, bilmədim indi. Sana tuttu. Bu çətə o qədər böyük və güclüdür ki, İlham Əliyev üçün təhlükədir. Onu biləsiniz. Hətta mənə şəxsən, bir ay yarım deyəsəm, demişdim mən bunu efirdən. Bir ay yarım ya iki evlardı, Müdafiə Nazirindən, yüksək vəsait şəxsdən biri mənə dolayısıyla bir xəbər göndərmişdi, yaxın dostumun vasitəsilə. Ki, bu prezidentin nə düşüb üstünə? Bu adamlar istəsələr prezidenti bir gecənin içində yoxa çıxadırlar. Ordu bunların əlindədir. Tələsməyin. Orduda müəyyən təyinatlar olsun. Prezident öz arxasını bərkisin. Ondan sonra bu şeyləri eləmək olar. Bu adamlar üçü də korps komandirdir. Bir baxın. Hikmət Həsənov, Mayıs Barxudarov və Mübariz Zayev. Baxın ha. İndi Nəzməddinlə o bacısı oğlu hələlik rəsmi olaraq yoxdurlardı. Ortada kənarlaşdırıblar. Amma aldığımız məlumata görə bugün də Nəzməddin Sadıqov və həmin Ramil Əsgərov orduda müəyyən zabitlər üzərində çox böyük nüfuza malikdirlər. Təsir edə bilirlər. Mənə açıq deyilən oldu ki, İlham Əliyev prezident olaraq istəsə belə bugün bunu elə bilməyəcəkdir. İmkan verin, vaxt verin, məsələ həll olsun. Mənə gəlir ki, artıq vaxt gəlib. İlham Əliyev çox vacib təyinatları eləyibdir. Qalır indi Zakir Həsənovun məsələsinin həll olunması. Zakir Həsənov, Hikmət Həsənov, Mübariz Rzayev və Mayıs Parxudarov. Bu adamlar, əsən vətənlər, 2016-2017-ci illərdə Azərbaycan ordusunun əskər və zabitlərinə qarşı törətdikləri cinayətə görə mütləq məhkəmə qarşısında durmalıdırlar. Ay, nə bilim, bu Suqovşan Fatih idi, bu Tərtər generalıdır. Bunlar hamısı boş, nağır şeylərdir. Torpaqları azad edən Ali Baş Komandanın rəhbərliyi altında, öyle düzgün yeritdiyi xarici və daxili siyasət əsasında mən müharibəni tutmaq nəzərdə. İnsan hüquqlarını demirəm. Məhz o əsasda özünün düzgün rəhbərliyi nəticəsində və şəhid olan 3000-dən çox övladımızın qazı olan minlərlə balamızın hesabını torpağa azad edilib. Bu torpağı nə Hikmət azad edib, nə Mayıs azad edib Barxudarov, nə də Mübariz Rzayev, eləcə də nə Nəzməddin, nə Zakir Həsənov. Minnətdarım mən sizə. Təşəkkürlər, çox sağ olun, var olun. Başqa sözü varsa buyurun. Artıq bu andan
rahatım. Kavgım karşısında, sana prezidentin karşısında, hani rahatsızlık onda değilim ki Kurban Bey. Neçillerde ürəyimdə gəzdirdim, fikrimdə gəzdirdim. Hətta hansısa bir anda, ani anda yox edərlər deyə, öldürərlər deyə, ürəyimdə gedər deyə bugün am rahatam. Yəni artıq bilsinlər nələr baş verir. Azərbaycan xalqı qeyrətli millətdir. Biz həmişə bir olmuşuq. Vallahi bu elə belə statistikada son vaxtlar göstərildi. Qeyrət, torpaq, vətən sevənlər siyasında birinci yer Azərbaycanın çıxmağı unutmayın. Əldə silah qələbənin 50%-ni təmin edən oğullarımız olduqsa, bizlər olduqsa, 50%-də ata-babalarımız, qardaşlarımız, dostlarımız, xalqımız arxamızda durdu deyə qələb oldu. Bax, birlik bu idi, bərabərlik bu idi. Ölkə başçısından da dedim, biz ölməmişik, o tək deyil. Qurban bəy, üzr istəyirəm, düşmən orada oldu, yaxud burada oldu. İçimizdə oldu. Biz düşmən öldürənlərik. Vətənimizin, xalqımızın haqqını yiyən, onun balasına, övladına, nə bilim, gələcəyinə şübhə ilə baxan insan bizim düşmənimizdir. Oldu. Düşmən əmri, biz işimizi görək. Eş olsun. Təşəkkürlər. Minnətdarım Elmar bəy, çox sağ ol, var ol. Allah qorusun, möhkəm oradan şey əhəli olacaq. Darıxmayın, sağ olun. Deməli, biz Elmar Allah verdiyevlə bu söhbətimizi 2 ay bundan qabaq elə ev şəraitində eləmişdik. Ətraf hər şey danışmışdı ki, bir də məni öldürə bilərlər, aradan götürə bilərlər ki, bunu siz bilməlisiniz. Mən isə bilirəm ki, Elmar Allahverdiyevin bu müraciətindən sonra Azərbaycanda çox ciddi addımlar atılmalıdır. Hamı da bu addımları prezidentdən gördüyü İləm Əliyevdən. Mənim şəxsən İləm Əliyevin daxili siyasətinə, insan hüquqları ilə bağlı apardığı siyasətə, mənim şəxsi deyək ki, hüquqlarımın pozulması ilə bağlı hadisələrə münasibətim fərqli ola bilər. Amma tərtər məsələsinə bayaq dedim, heç bir müxalifət iqtidar söhbət ola bilməz. Bizim hamımızın ümumi problemidir və xalq olaraq əllə verib ordumuzu bu alçaq adamlardan, bu qorxulu cinayətkarlardan təmizləməliyik. Ümid edirəm ki, bundan sonra da bugünə qədər danışmağa qorxan çəkindən bütün zərər çəkmişlər, efirlərə çıxıb haqq səslərini uzadılacaqlar. Sağ olun, təşəkkürlər, hələlik.